Əziz tələbələr, mən sizin hamınızı salamlayıram. Mən tibbi mikrobiologiya və immunologiya kafedrasının professoru Nigar Ağayevayam. Qeyd etmək istəyirəm ki, tibbi mikrobiologiya və immunologiya kafedrasının mövzu planına uyğun olaraq mühazirələrin onlayn versiyası sizə təqdim edilir. Bugün, deməli, üçüncü mühazirə tibbi mikrobiologiya və immunologiya fənninin xüsusi hissəsinə aiddir və belə adlanır. Patogen anaeroblar, Carinobacterium, Bordetella, Haemophilus, Gardnerella, Legionella, Mycobacterium, Actinomyces cinslərinə aid olan patogen bakteriyalar. Gördüyünüz kimi, bu mövzu çox geniş mövzudur, həcimlidir, lakin vaxt məhdudiyyətimiz var. Ona görə də biz çalışacağıq ki, bu törədicilərin morfobioloji, patogeni amilləri, diagnostika, müalicə, profilaktika prinsipləri haqqında ümumi məlumatları müəyyən qədər də olsa sizə çatdıraq. Nəyi çatdıra bilməsək, xahiş edirik, üzrlü hesab edin. Deməli, ilk olaraq, obligat anaeroblar, yəni burada klinik baxımdan ən əhəmiyyətli deməli, formaları verilmişdir. Hamısının adını çəkməyəcəm. Niyə görə? Çünki vaxtımız azdır. Niyə obligat anaeroblar, gəlin yadımıza salaq ümumi hissədən nədir? Oksigenli şəraitdə bunlar inkişaf eləyə bilmirlər. Yalnız oksigensiz şəraitdə inkişaf eləyirlər. Bura aid olur, əsasən, spor əmələ gətirən anaeroblar, klasteridial deyildi. Yadınızdadır mı klasteridiyələr, spor qram müsbət, çöp formasında anaerob şəraitdə inkişaf eləyən bakteriyalar. Və bunlar, deməli, klasteridial spor əmələ gətirən anaeroblardır ki, hansı ki, bura bir çox növlər aiddir. Yəni, məhz bunlar hamısı qram müsbətdir. Spor əmələ gətirməyən anaeroblar isə qeyri-klasteridiala fikir verin. Bura qram müsbət koklar, qram müsbət çöplər, qram mənfi koklar, qram mənfi çöplər aiddir. Gördüyünüz kimi qram müsbətlərdən başqa burada eyni zamanda qram mənfilər də var. Ancaq onu da yadınıza salaq ki, deməli, siz onu qəşəng bilirsiniz ki, onların heç biri spor əmələ gətirmirlər. Qram mənfilər spor əmələ gətirmirlər. Təkrar edirəm, qram mənfilər spor əmələ gətirmirlər. Digər məsələ isə Actinomyces cinsinə istəyirəm burada bir fikir verəsiniz. Baxmayaraq ki, bunlar qeyri-klasteridialdır, bunlar spor əmələ gətirirlər. Bunu nəzərdə saxlayın. İkinci də o təbii ki, bunların həm fakultativ anaerob formaları var, çoxlu və eyni zamanda içərisində obligat anaerob formaları da var. Keçirik növbəti slaydımıza klasteridilər üçün ümumi xarakterik xüsusiyyətlər. Birinci, onu deyək ki, klasteridilərin çoxu heyvanların və insanın normal mikroflorasının, bağırsaqlarının mikroflorasında rast gəlinə bilir. Və onlar düşürlər ifrazat vasitəsilə, heyvanların ifrazatı vasitəsilə düşür torpağa və çevrilir əlverişli şəraitdə spor formasına 10 illərlə belə qala bilirlər, daha çox qala bilirlər uzun müddət. Sonra müəyyən yollarla insan orqanizmasına düşdükdən sonra çevrilirlər yenidən vegetativ formaya. Morfoloji xüsusiyyətləri, əsas xüsusiyyətləri müsbət silindrik çöp formasında olmasıdır. Sporların diametri hüceyrənin enindən böyükdür. Yəni, bu da onlara dükçə və yaxud da i formasını verir. Patulizm, qazlı qangriyana, tetanus törəcilərinə buna misal gətirmək olar. Anaerob şəraitdə inşaat edirlər. Növbəti slaytda klasteridilərin ən çox tibbdə əhəmiyyətli xəstəlik törədən forması göstərilir ki, birinci olaraq tetanusu təbii ki deyirik, klasteridium tetani, klasteridium botulinum, botulizm törədicisi, klasteridium periferengis, qazlı qangriyana, nekrotik entrokolit, qıda zəhərləməli. Yəni, gördüyünüz kimi sadəcə qazlı qangriyananın törədicisi deyil, bunu nəzərə alın. Klasteridium novi, klasteridium septicum, klasteridium histolyticum isə qazlı qangriyananın törədicisidir. Klasteridium difficili, pseudomembranoz kolitin törədicisidir. Tetanus törədicilərinin, deməli, baxırıq, klasteridium cinsi sinifinə, klasteridium cinsi, klasteridium tetani isə növün adıdır. 1883-84-cü ildə Monastırski və Nikolay tərəfindən kəşf olunur ki, Tazato isə 1889-cu ildə onun təmiz kulturasını alır. Morfoloji xüsusiyyətləri. Gördüyünüz kimi klasteridium tetani 4.8-4 mikrometr ölçüdə iri qram müsbət şüffarı hərəkətli bakteriyadır. Dairəvi, terminal yerləşən, sporların təbil çubuğunu xatırladan, belə deyək də, xatırladan bir forması var. Mən tez-tez deyirəm ki, belə deyək də, təbil çubuğu T və terminal spor, T-T. Bunu yadınızda saxlayasınız. Çünki niyə üzərində dayandım? Bu terminal yerləşir. Məsələn, botulizmdə subterminal olacaq, mərkəz ucusuyla da. Qara yarada sentral idi. Yəni, niyə görə üzərində dayanam? Çünki yetərin qədər müxtəlif testlər var ki, klasterizmlərin differensiyasında onların baxıb belə morfoloji xüsusiyyətləri, sporların yerləşmə forması çox önəmlidir. Kapsula əmələ gətirmirlər.
Bunu da diqqətinizə çatdırım və bu slaydda mənim üçün önəmlidir deyənə bura əlavə olunur. Yəni burada gördüyünüz kimi sporlar Ajoşka üsuluna rənglənməsi göstərilib və diqqət edirsiniz ki, Ajoşka üsuluna sizdən soruşularsa sporlar nə rəngdir, deyəcəksiniz qırmızı rəngdir. Vegetativ hissə isə tünd göy rəngdir. Əgər sizdən soruşularsa ki, elə bir suallar rastlılığa çıxa bilər. Məsələn, ametilin abısı ilə tutaqım, sadə boyanma ilə necə olacaq sporlu klasterizlərin rənglənməsi, deyəcəksiniz ki, onlar rənglənmirlər sadə boyanma. Bu, təbii ki, Ajoşka üsuludur. Qudraq xüsusiyyətlərinə gəldikdə qısa danışmağa çalışacağam. Ümumiyyətlə, bunlar bilirik ki, obliqat anaerobdur. Bunların ümumiyyətlə klasterizlərin hamısı üçün, yəni anaerobdur üçün əsas qidalı mühitlər Weinberg, Kitarotsi, Wiesenbläerdir. Yəni ən çox istifadə olunan mühitlərdir. Xüsusi anaerob şəraitdə istifadə edirlər. Əgər yadınızdadırsa, Gasbachdan istifadə olunur, anaerostatdan istifadə olunurdu. Mən bunların üzərində dayanıb vaxtımızı almaq istəmirəm. Deməli, Wiesenbläer mühiti, məsələn, klasterizin tetanində qaralır. Bu da onun əsas qudraq xüsusiyyətlərindən biridir. Ümumiyyətlə, qidalı mühitlərdə 35-37 dərəcədə pH 6.8-7.4 diapazonunda kultivasiya edirlər. 3-4 günlük inkubasiyadan sonra bəzən şəffaf, nahəmər, bənəvər, sətən mavi, çıxıntılı, kənarlı er koloniyalar əmələ gəlirlər. Agar sütun dərinliyində pambuq topası, bəzən mərcəbəzər tüm koloniyalar əmələ gətirirlər. Qanlı aqarda koloniyanın ətrafında hemoliz sahəsi müşahidə edilir. Biokimyəvi xüsusiyyətlərinə gəldikdə, zəifdir biokimyəvi xüsusiyyətləri, onu deyim, sitoxrom oksidaza, peroksidaza, katalazaları yoxdur, təbii ki, peroksidaza və katalazaları yoxdur. Elə anaerob şəraitdə bunlar məcburiyyətdə qalırlar orada inşaf eləməyə, çünki deməli, aerob şəraitdə inşaf eləyə bilmirlər. Sirkə, yağ, propion turşuları əmələ gətirirlər. Antigen quruluşuna gəldikdə O və H antigenlərə malikdir. H antigeninə görə 10 serotipi var. Serotiplərin hamısı O antigeninə malikdir. Eyni egzotoksin sintez edir. Epidemiologiyası, təbii ki, demişəm sizə, infeksiya mənbəyi torpaqdır. Bayaq bunu dedik. Əsas yoluxma yolu yara, yeni doğmuşlarda isə göbəkciyəsidir. Böyüklərin və yeni doğmuşların tetanusu aid edilir. Patogenizin də əsas rol tetanus toksinidir. Sinir bitkilərinin impulslarına ötürülməni pozur. Patogenik amillərinə gəldikdə, çox maraqlı patogenik amili var. Əsas çox güclü bir bioloji zəhərdir bunların, belə deyək, bunların da toksini və bu da egzotoksin, iki cür toksini var, tetanospazmin və egzotoksin tetanolizin. Bax, tetanolizin çox elə bir güclü bir əhəmiyyət kəsb etmir. Deməli, ona görə də ya biz əsasən tetanospazminin üzərində dayanacaq, amma onu qeyd edək ki, tetanolizin hemolitik, kardiotoksik və letal təsirə malikdir. Deməli, egzotoksin, tetanospazmin əsasən iki komponentdən ibarətdir. A və B komponentləri toksin yara nahiyəsindən daxil olur. Daxil olduqdan sonra, deməli, yara səthindən qana sovrulur. Motor nöronların presinaptik membranına daxil olur. Onurğa beyni və beyin kötüyünün cisminə gətirilir. Sonra ara nöronlara daxil olduqdan sonra burada neuromodulyatorların glisin və gamma amin yağ turşularını blokada edir. Nə baş verir? Deməli, fikir verirsiniz, bu normalda asetilxolin sintezi olunur, əzələ yığılır. Asetilxolin sintezi dayanda isə əzələ boşalma olur. Beləliklə, diafragmal əzələlər belə yığılıb açılmaq xüsusiyyətində malikdirlər. Ancaq burada isə görürsünüz, burada isə, bax, bu mavi rəngdə olan toksindir. Toksin nə edir? Həmin, deməli, tormozlayıcı mediatorları, deməli, glisin və qamma amin yağ turşularını blokada edir. Blokada edirsə, tormozlayıcı mediator özü blokada olduğu halda asetilxolini blokada sintezi dayanmır. Yəni, onu blokada edən olmur. O zaman asetilxolin daima sintezi olunur və asetilxolin daima sintezi olunduqda əzələ yığılır və boşalmır. Və bunun da nəticəsində spastik rifliklərin əmələ gəlməsinə, qıc olmaların əmələ gəlməsinə gətirib çıxarır. Beləliklə, deməli, klinik xəstəliyin əsas klinik təzahürləri çox önəmlidir. Yəni, məhz patogenizi ilə, tetanospazmi ilə əlaqəlidir, əzələ spazmı, əzələlərin uzun müddətdir gərginləşməsi ilə müşahidə olunan qıc olma sindromudur. Ənsə əzələlərin, çeynəmə əzələlərin qıc olması insanlarda tetanosun ilkin təzahürlərindən biridir.
Sonra uzun üzün mimiki əzələlərinin gıcı olması məcburi sardonik gülüş simptomudur ki, bu da əsas deməli, simptomlardan biridir klinikada. Bax, gördüyünüz kimi məcburi gülüş. Sanki üst siniri yığılır, göz siniri yığılır və sanki insanın üzərində məcburi bir gülüş yaranır. Daha sonra isə gıcı olma gövdə və ətraf əzələlərə sirayət edir. Onurğa sütununda ətrafların arxa doğru əyilməsi ilə müşahidə olunan apistatonus vəziyyəti, yəni arxası üstü uzanmış xəstə boyun və davam hissələrlə istinad edərək sanki qalxır, sanki körpü vəziyyətini almış olur. Yəni o qədər klinika belə gözə çarpandır ki uşaqlara, o qədər klinika, bəzən hətta deyirik ki, bəzən buna heç necə deyim, diaqnozun qoyulmasına ehtiyac yoxdur. Hansısa bir analizin, başqa bir laboratoriya analizin qoyulması aslında ehtiyac olmur. Xəstələrdə onu qeyd edeyim. Yəni bu sizin test suallarınızda da öz əksini tapa bilər. Hissi sfera toxunulmaz qaldığından onların şuuru pozulmur. Yəni bu xəstələrdə təkrar edirəm, şuur itkisi olmur. Şuur itkisi olmur. Döş qəfəsi və diafraqma əzələlərinin iflicində asfiksiya nəticəsində ölüm baş verir. Ölüm faizi çox yüksəkdir. 15-80%-ə çata bilər. Təbii ki, hal-hazırda biz vaksindən istifadə edirik deyənə bu faiz demək olar ki, çox aşağı ola bilər. Deməli, gördüyünüz kimi apistatonus. Görürsünüz, apistatonus. İmmunitet. Təbii ki, təkrar xəstələnmə halları qeyd edilə bilər. Toksinlərin niyə görə? Çünki toksinlərin toksigen dozası, immunogen dozasının bir neçə dəfə azaldığından infeksiyadan sonra immunitet bir qayda olaraq formalaşmır və təkrar xəstələnmə halları qeyd edilə bilər. Yeni doğulmuşlarda tetanus, yoluxma göbək cəhəsi vasitəsilə baş verir, tetanus neonatromu. Uşaqda çiynimə zərlərin spazmı baş verir, qurbağa pozası. Deməli, mikrobioloji diagnostika, bakteroskopik, bakterioloji, kultural, yəni bioloji və klinika olduqca gözə çarpan olur və bayaq mən bunu dedim, bəzən mikrobioloji diagnostikaya ehtiyac olur. Və gəldik tetanusun təbii ki, müalicəsi və belə deyək, tetanusun profilaktikası, tetanusa qarşı antitoksik zərdab, tetanusun əleyhinə donor immunoglobulin. Yəni, əgər fikir verdinizsə, heç bir antibiotik yoxdur. Niyə yoxdur? Çünki söhbət əsas patogenizdə rolu toksin oynayır və toksinə qarşı antibiotik heç bir rol oynaya bilməz. Profilaktikasına gəldikdə isə alüminium hidroksidi absorpsiya olunmuş tetanus anatoksini və AKDT absorpsiya olunmuş göğüs kürə difteriya tetanus vaksini, absorpsiya olunmuş difteriya toksini və seks anatoksini vaksini istifadə edilir. Bu vaksinlər birinci vurulur 3 ayında uşaq doğulandan sonra, sonra 3 dəfə fasilə ilə 30-40 gün ərzində fasilə ilə vurulur və deməli və nəhayət 6 ildən sonra revaksinasiya olunur. Amma hal-hazırda böyüklərdə əgər bu deməli illər qabaq vaksin olunubsa, ancaq uşaqlıqda vaksin olunubsa, açıq yara və yaxud da qəlpə yarası və yaxud da varsa, dağım mütləq mənada, xüsusilə də əskərlərdə, xüsusilə də tez bir zamanda, bir sutka ərzində bunlardan istifadə etmək lazımdır. Keçirik ikinci törədicimizə botulizm törədicisi. Botulizm törədicisi qıda toksikozlarına aiddir. Qıda toksikozlarının tərkibində törədicinin ekzotoksində olan qıda qəbulu nəticəsində yaranır. Klostridia, klostridium, klostridium botulinum. Ivan Emingin tərəfindən 1869-cu ildə kəşf edilmişdir. Klostridium botulinumun morfologiyasına gəldikdə ilk özdə birinci olaraq deməli deyək ki, bayaq artıq dedik, bunların sporları da çox önəmlidir. Sporların yerləşməsi çox önəmlidir. Subterminal formada tenis raketkasına oxşayır gördüyünüz kimi. Sanki tenis raketkasıdır. Burada da ajaj köşünlərə gəlsək, sporların qırmızı vegetativ hissəsi isə tünd göy rənglənəcək. Xahiş edirəm, burada da şəkilə, bərəkləməyə fikir verin. Suallarda qabağınıza çıxa bilər. Morfologiyası 4-9-0.6-1 mikrometr ölçüdə ucuları girdə polimorf, çöpvari, hərəkətli, periferik, flagellara malik bakteriyalardır. Kultural xüsusiyyətlərini yenə də qısa danışaq. Ciddi anaerob spor əmələ gətirən çöpvari bakteriyalardır. 25-37 dərəcədə 7.3-7.6 intervalda anaerob şəraitdə kultivasiya edilir. Qanlı şəkərli ağarda qeyri-düz formalı safari çıxıntılara malik hemolis zonası müşahidə oluna bilər. Bax, bu da kultural xasiyyələrinin
nə rol oynaya bilər. Şeyh damlası. Yəni suallarınızda öz əksini tapa bilər. Deməli S forma yaxud girintili çıxıntılı kənarlara E forma koloniyalar əmələ gətirə bilər. Yəkimiyə bu xüsusiyyətləri tetanusa nisbətən daha aktivdir, daha belə güclüdür. Maye mühitlərdə bulanıqlıq və qaz əmələ gətirir. Və deməli fəaldır. Karbohidratları, bir çox karbohidratları turşu və qaz əmələ gətirməklə parçalayırlar. Südü çürüdür, jelatinaza, lisisinaza, amonyot və hidrogen sulfid əmələ gətirir. Antigen quruluşu gördüyünüz seravarlar, müxtəlif seravarlar var. Lakin mən bunun üzərində daha çox dayanacağım. A, B, Y seravarı patogendir. Çünki bizi əsasən maraqlandırır. Hansı seravar insan üçün patogen seravarı. Patogenlik amilləri və patogeniz. İlk olaraq onu qeyd edək ki, mikrobun patogenlik amili bütün bioloji zəhərlərdən güclü olan eksotoksindir. Yəni batula toksindir. Batula toksininin adını siz bəlkə də eşitmisiniz. Çox güman eşitdiyiniz infeksiya bəhsində ümumi hissədə eşitmisiniz. 6 kilogram batula toksin bütün bəşəriyyətin məhvi üçün bəs eləyər. Yəni o qədər güclü bioloji bir zəhərdir. Həddindən artıq güclüdür. Konservləşdirilən qida məhsulları hazırlanması zamanı ən çox vaxt diqqətli olmaq lazımdır. Yaxşı pasterizasiya olunmamış, sterilizasiya düzgün riayət etmədikdə, yaxşı yuyulmamış və s. qida zəhərlənmələridir. Yəni biz xüsusilə də evdə qoyulmuş şorabalardan, konservlərdən istifadə etdikdə çox diqqətli olmaq lazımdır. Məhz onlar vasitəsilə, qida vasitəsilə insan orqanizmasına düşür. Toksin mərkəzi və vegetativ sinir sistemini zədələyir. Xəstəyə vaxtında kömək göstərməkdə letallıq çox yüksəkdir. Lakin mədə şirəsinin təsirinə məruz qalmayan batula toksin 20 dəqiqə qaynadığında parçalanır. Batula toksin 8 tipi var və insan üçün daha çox xəstəliyin baş verməsində A, B, Y tipləri önəmlidir. İndi isə batula toksinin belə deyək, təsir mexanizması necədir? Batula toksin belə deyək, nazik bağırsaqlardan qana sovrulur. Sinir sisteminin deməli seçici təsir göstərir. Periferik sinir sistemində kəllə sinirləri motor nöronlarına, deməli perisinaptik membranına, reseptorlarına birləşir və endositoz yolu ilə daxil olur. Yəni ora yüngül zəncir A komponenti, deməli bilirsiniz ki, asetilxolinin sintezinə təsir göstərəcək. Nə baş verəcək? Nə baş verir? Bu normalda, yenə də deyirəm, asetilxolin sintezi olanda əzələ yığılacaq, asetilxolinin sintezi dayananda əzələ boşalacaq. Burada nə baş verir? Burada bax qırmızı ilə gördüyünüz deməli toksindir. Toksin dediyimiz kimi sinaptavirin və sintezini, sinotoksinin sintezini belə deyək də dayandırır, blokada eləyir və bunun nəticəsində asetilxolinin sintezi dayanır, parçalayır. Daha doğrusu sintezini sinaptavirinin və sinotoksini parçalayır, bu zülalları parçalayır və asetilxolinin sintezi belə deyək dayanır. Və beləliklə də əzələ nə edir? Əzələ deməli boşalır və yığılmır. Yenə də nəticədə deməli ifliclərin əmələ gəlməsinə gətirib çıxardır. Təkrar edirəm. Deməli asetilxolinin sintezində iştirak edən sinotoksin və sinaptavirinin deməli parçalayır və bunun nəticəsində də asetilxolinin sintezi deməli dayanır. Və deməli bunun nəticəsində də klinik əlamətlər ortaya çıxır. İlk əlamətləri qısa təqribən 1-3 gün bəzən isə bir neçə saat davam edən inkubasiya dövründən sonra ürək bulanma, qusma, qarında ağrıların təzahür edir. Baş ağrıları ola bilər, sinir paralitik əlamətlər, udma aktının pozulması, diqqət edin, gözdə əlamətləri, diplopiya, ptoz və s. Daha sonra boynun, ətraflarının, tənəffüs və ürək əzərlərinin iflici baş verə bilər. Tənəffüs əzərlərinin iflicindən və ürək çatışmamazlığından baş verən ölüm faizi yüksək ola bilər. Bu da 20-40% çata bilər. İmmunitetə gəldikdə isə batula toksinin toksigen dozası onun gen dozasından dəfələrlə az olması səbəbindən keçirilmiş xəstələrdən sonra immunitet bir qayda olaraq formalaşmır. Yəni təkrar belə deyək də yoluxma halları mümkündür. Mikrobioloji diaqnostikası, bioloji sınaqdan, nitralaşma reaksiyası, pasiv hemoglutinasiya reaksiyası, radiolimon metod və törəcinin kulturasının alınmasından istifadə edilir. Botulizmin müalicəsinə gəldikdə polivalent antitoksik zərdab vena daxilinə yer edilir. Təbii ki, ilkin olaraq, bax bundan da qabaq, birinci növbədə əgər batula toksinə şübhə varsa, mədə yuyulmalıdır. Bu
bir mənalı olaraq bunu yadınızda saxlayın. Sonra polivalent antitoksin zərdafiyana daxilə yerdilir. Törəcinin tipi məlum olduqdan sonra yalnız həmin tipə qarşı zərdaftan istifadə edilə bilir. Profilaktikasına gəldikdə isə tərkibində A, B, B, Y tiplərinin anatoksinləri olan botulizm polianatoksindən istifadə edilə bilər. Növbəti törəcimiz klostridial infeksiyalar və qazlı qanqrenadır. Sinif klostridia, cins klostridium, növ klostridium periferengis. Ən əhəmiyyətli növləri ilkin olaraq saymaq istəyirəm. Birinci klostridium periferengis 90-100% hallarda. Klostridium növ 25-34-12% hallarda. Klostridium istadium 1% hallarda xəstəlik. Rol oynayır. Və digər növlər az da olsa deməli törədirlər. 1861-ci ildə Pasteur klostridium septicumu kəşf etmişdir. 91-ci ildə Weinberg Segan Novini kəşf etmişdir və s. Yəni, siz görürsünüz, mən bunların üzərində çox dayanmaq istəmirəm. Yəni, slayddan da götürüb oxuya biləcəksiniz. Və gəlirik əsas morfoloji əlamətlərinə. Gördüyünüz kimi, bunlar da terminal da ola bilər, subterminal da ola bilər. Belə deyək də, yerləşə bilər bunların sporları. Və belə deyək, klostridium periferengis iri ölçülü, qram müsbət, hərəkətsiz, polimorf, çöfvari bakteriyalardır. Kultural əlamətlərinə gəldikdə isə diqqətlə fikir verin kultural əlamətlərinə, yəni suallarınız testlərdə öz əksini tapa bilər. Klostridium perivi ayra tolerant, diqqət eləyin, ayra toleranttır. Ayra tolerant yadımıza salaq nə idi? 72 saat ərzində oksigenli şəraitdə yaşaya bilir. 72-dən artıq yaşaya bilmir. Ət və kazein hidrolizatlara hazırlanmış qidalı mühitlərdə 37-42 dərəcədə deməli, inşaf edir. 3-8 saat ərzində inşaf etmək xüsusiyyətinə malikdir. Maye qidalı mühitlərdə intensiv qaz əmələ gətirməsi xüsusi əhəmiyyət kəsb edir. Bu anlıqla müşahidə olunur. SRM koloniyaları əmələ gətirmək xüsusiyyətinə malikdir. Qan əlavə edilmiş bəq qidalı mühitlərdə 2-qat hemoliz xüsusiyyətinin olmasına diqqətlə fikir verin. 2-qat hemoliz xüsusiyyətinin olması. Kultura xüsusiyyəsi üfunətli qoxuya malik olur. Qanlı aqarda S formalı koloniyaların olması. Klostridium periferengis S koloniyası nisbətən qabarmış formada, günbəzə bənzər deyirlər. Bu da, məsələn, sizin üçün açar bir söz ola bilər. Kitarotsi mühitində klostridium periferengis bulanıqlıq əmələ gətirir. Bilirsiniz, əsas qidalı mühitlərdən biridir. Güclü biokimyəvi xüsusiyyətinə malikdir. Biokimyəvi xüsusiyyətləri çox önəmlidir. Karbohidratları turşuda qaz əmələ gətirməklə parçalayırlar. Bir çoxunu magnetin sürütüb parçalanmaq. Digər klostridilərdən fərqli olaraq nitratları reduksiya etmək, laktozanı parçalamaq və lisitinaz əmələ gətirmək qabiliyyətinə görə fərqlənirlər. Bu, bən də diqqət edeyim. Süngərvari laxta əmələ gətirməklə südü tez bir zamanda çürüdürlər. Buna fırtına reaksiyası deyilir. Jelatini tədricən əridirlər, kazeini parçalamırlar. İndi isə egzotoksinin antigen xüsusiyyətlərinə görə 6 serotipi var. Birinci A serotipi bağırsaqların normal mikroflorasının tərkibindən daxildir. Bayaq mən dedim, klostridiyalar bağırsaqların normal mikroflorasına daxil ola bilərlər. Lakin insanlarda qazlı qanqren və qidar toksin infeksiyaları törədə bilərlər. B serotipi quzularda, C serotipi insanlarda mikrotik entrokalit, əsasən iri buynuzlar malqarada da xəstəliklər törədir. D serotipi heyvanlarda enterotoksemiya törədir. Əsas serotipləri hansı ki bizim üçün əhəmiyyətlidir, onları verilmişdir. 14 amildən ibarət letal nekrotik və hemolitik təsirə malik toksinlər əmələ gətirirlər. Lisitinaza, alfa, beta, epsilon deməli və s. toksinlər var ki, bunlar ümumilikdə götürürəm. Ümumilikdə deyirəm, lisitinaz, fosfolipaza var, fosfolipidləri parçalayır. Yəni deməli kolagenazası var, hialuronidazası var. Yəni ümumi deyəcəm. Yəni ki var və deməli entrotoksini var ki, qida zəhərlənməsini törədirlər. Yəni bunların hamısı dermonefrotik, çoxu letal təsirə malikdir, hemolitik təsirə malikdir. Hemoliz əmələ gətirmə xüsusiyyətinə malikdirlər bunlar. Polietioloji xəstəlikdir qangrena, qazlı qangrena 30-a yaxın növ tərəfindən törədilə bilər. Sporlar torpaqda yaraya daxil olur. Təbii ki, torpaqda yaraya bu əsasən müharibə xəstəliyidir. Onu qeyd eləmək istəyirəm sizə. Ən çox müharibə dövrlərində olur. Xüsusilə də deməli ilk dövr illərində daha çox olub və əsgər tutaq qəlpə yarası alıb təbii ki vəzinətini itirib
yıxılacaq, oradan torpaqdan keçəcək deməli yara nahiyəsinə. Biz orada təbii ki sadəcə klasterizi keçməyəcək uşaqlar, orada keçəcək keçə bilər fakultativ anaeroblar da ola bilər, stafilokok da ola bilər, Escherichia coli da oradakı oksigeni təbii ki tükədəcək. Onlar üçün əlverişli bir anaerob şərait yaranacaq və biz bilirik ki 3-5 saat ərzində germinasiya prosesi gedir ki spor formasından vegetativ formaya çevrilirlər. Və deməli müvafiq şərait olduqda artıq başlayırlar inkişaf eləməyə, törəcinin ifraz etdiyi toksinlər saxlama hüceyrələri məhv edərək, birləşdirici toxumanın parçalanmaqla nekroz sahələrinin əmələ gəlməsinə gətirib çıxardır. Süd turşusu, glikogen süd turşusu, karbon qazı və hidrogen əmələ gətirməsi ilə fermentasiyası qazlı qanqren əsas simptomlarından biri qar xışıltısı əgər eşitmisinizsə, krepitasiya yara nahiyəsini bastıqda sanki o xışıltını verir, yaradır. Törəcinin toksinləri və toxumların parçalanması məhsulları qana daxil olaraq intoksikasiya, hemoliz, hemoglobinuriya, böyrək çatışmamazlığına səbəb olur. Periferik damarların hipotoniyası nəticəsində şok və ölüm baş verə bilir. Qazlı qanqrena aşağı ətraflarda gördüyünüz kimi, qazlı qanqrena barmaqlarda gördüyünüz kimi və immunitet, toksinlərin toksigen dozası, immunogen dozadan dəfələrlə az olduqda keçirilmiş qazlı qanqrenadan sonra zəif antitoksik immunitet formalaşmağa başlayır. İmmunitetdə antitoksik anticisimlər aparıcı rola malikdirlər. Mikrobioloji diagnostikası, müayinə materialı, zədələnmiş və nekrozlaşmış toxuma qırıqları, yaradan ödəm mayesi, irin, eksudat götürülə bilər. Bakteroskopik müayinə, bakterioloji müayinə və bioloji müayinə. Mən bayaqlara okultural xüsusiyyətini danışanda, məsələn, filtran reaksiyası, biokimyəvi xüsusiyyətlərdə eyni zamanda və s. bu nəzərə alınması yaxşı olardı. Deməli, qazlı qanqrenanın müalicəsi və profilaktikası. Müalicəsi əsasən təbii ki burada uşaq antibiotiklərdən istifadə olunur. Belə ki antibiotiklər əsasən penicillin G müharibə dövrlərində, yəni ilkin olaraq 41-45 müharibəsində amputasiyalı xəstələr birinci ildə daha çox idi. Amma sonradan artıq cəbhəyə antibiotiklərin kütləvi surəti o illər 42-ci ildə Yirmalayev kütləvi olaraq istehsal etməyə başladı sənaye miqyasında antibiotik penicillini və artıq cəbhəyə göndərildi çoxlu miqdarda və sonra artıq belə ədəbiyyatlarda belə məlumat var ki, sonradan amputasiyalı xəstələrin sayının azalması ilə nəticələndi. Sonra antitoksik zərdab, amputasiya tədbirləri. Və bundan başqa deməli tərkibində qazlı qanqrenanın əksər törəcilərinin anatoksini olan polianatoksindən istifadə edilir. Deməli, burada yadınıza salın, burada antitoksik zərdab. Qazlı qanqrenanın digər törəciləri Clostridium novi, Clostridium septicum, Clostridium histolyticum, Clostridium sardelli. Çox az qısa danışacağam bu haqda. Novi hərəkətli peritrik flagellalara malik kapsula əmələ gətirməyən düz yaxud bir qədər əyilmiş qram müsbət çöpvari bakteriyalardır. Septicum hərəkətli kapsula əmələ gətirməyən polimorf qram müsbət. Clostridium hərəkətli kapsula əmələ gətirməyən cüt-cüt və yaxud da zəncir şəklində yerləşən qram müsbət sardeli, bax, hərəkətli qram müsbət çöpvari bakteriyalardır. Bu üçü də, bu üç formanın üçü də, yəni sərbəst olaraq, belə deyək, qazlı qanqrenanın törədicisidir. Ancaq sardeliyə gəldikdə isə, bu törədici, deməli, ancaq digər klostridiyalardan assosiasiyada qazlı qanqrenanı törədir. Bir də qeyd edeyim ki, bu toksiki şok sindromunun törədicisidir. Belə ki, xüsusilə abortlardan sonra, deməli, sordeli, deməli, toksiki şok söhnətmə qabiliyyətinə malikdirlər. Bu slaydlarda biz bunlar haqqında ümumi məlumatlar vermişəm. Deməli, hər birində verilibdir bizim tərəfimizdən. Və deməli, bundan istifadə edə bilərsiniz. Amma vaxt azlığına görə mən belə geniş istifadə edə bilmədim. Əfsuslar olsun ki. Deməli, Clostridium difficile-yə gəldikdə isə bu Clostridium difficile-in morfoloji əlamətləri qram müsbət, oval formalı sporları subterminal yaxud sentral yerləşmiş hərəkətli çöpvari bakteriyalardır. Yəni gördüyünüz kimi, deməli, klassik pseudomembranozun
pseudomembranoz kolitin törədicisidir. Təkrar edirəm, pseudomembranoz kolitin törədicisidir. Kultural və biokimyəvi xüsusiyyətlərinə gəldikdə obligat anaerobdur. 37 dərəcədə anaerob şəraitdə kultivasiya edirlər. Selektiv mühitdə ciklosirin, civaksitin, əlavə edilmiş yumurta sarılı, fruktozalı agarlı, agarda cilalanmış tutqun şişəyə bənzər sarı rəngli xarakterik koloniyalar əmələ gətirirlər. Qanlı agarda 24 saat anaerob inkubasiyadan sonra diametri 2 mm və daha böyük olan sarımtıl yaşıl deməli fluoresensiya edən ağ peyni qoxusu verən qeyri-hematik koloniyalar əmələ gətirmək xüsusiyyətinə malik olurlar. Biokimyəvi cəhətdən az fəaldılar. İndol əmələ gətirmirlər. Lisisinaza, lipaza aktivinə malik deyirlər. Baxın, koloniyaları klasterizm difizilinin koloniyaları texniki olaraq bu proqramda bəzi texniki çatışmamazlıqlar ola bilər. Üzürlü hesab eləyin. Klasterizm difizili koloniyaları o. Pseudomembranoz kolit qarın nahiyəsində. Baxın, bu da çox önəmlidir. Siz bir çox xəstəliklər keçmişsiniz ki, hansı ki bu simptomlar çox önəmli ola bilər. Mən onu qeyd edeyim ki, əsasən pseudomembranoz kolit uzun müddət antibiotik istifadəsindən sonra disbakterioz fonunda inşaat eləməyə başlayır. Çünki orada olan normal mikroflora məhv olur və onların antagonist təsiri artıq pseudomembranoz kolitə təsir etmədiyinə görə, olmadıqlarına görə pseudomembranoz kolit üçün çox pseudomembranoz kolitin törədicisi üçün daha doğrusu klasterizm periferengesi üçün pseudomembranoz koliti əmələ gətirməkdən ötürü çox gözəl bir şərait yaradır da belə deyək də. Klasterizm difiziliyə artıq təsir edə bilmirlər. Antagonist təsir göstərə bilmir. Çünki artıq normal mikroflora pozulub, yoxdurlar onlar. Yəni ona görə də diqqətlə fikir verin. O test suallarında uzun müddətli antibiotik qəbulundan sonra və yaxud da disbakterioz fonunda artıq yaranarsa qanlı ishal, yəni ki, burada fikir verin ki, bu ola bilər ki, pseudomembranoz kolitə daha çox işarə olsun. Yəni klasterizm difiziliyə daha çox işarə verilsin. Leukositoz qızdırma əlamətləri, dediyim kimi ağrılar, su yaxud qanlı ishal, qarın nahiyəsində sancı şəkildə ağrılar ola bilər. Nekrotlaşmış selikli dişə qalıqları, fibrin və leukositlər bağırsaqların zədələnmiş nahiyələrində pseudomembranın əmələ gətirməsinə səbəb ola bilər. Pseudomembranoz kolit şəkli gördüyümüz kimi bağırsaqlarda pseudomembranoz kolitin əmələ gəlməsi vaxtımız yoxdur. Üzürlü hesab edin, çox dayana bilmirik üzərində. Acıq müalicəsində qeyd etmək istəyirəm, vankanitsin və metrinidazol aparılır. Və burada bir məsələyə diqqət yetirməyinizi istəyirəm. Saxaramitsin zəbolardır deyilə maya göbələyi vardır. Və naməlum mexanizmlə difizilin inkişafını və toksin əmələ gətirməsini dayandırır. Ona görə peroral istifadəsi müalicəvi təsir göstərir. Bu məqsədlə də tərkibində göstərilən maya göbələkləri olan preparat, enterol deyilən preparatdan istifadə edilir. Bakteroidlərə gəldikdə biz sizlə spor əmələ gətirdikləri artıq keçdik. Bir də var spor əmələ gətirməyən anaerobların içərisində bakteroidiyasi fəsiləsinə daxil olan bakteroidis cinsi çox önəmlidir. Onlar ağız boşluğunu, yuxarı tənəfis yollarının, bağırsaqların və cinsi orqanların seyikli dişalı normal mikroflorasının nümayəndəsidir. Yəni, xüsusilə də bağırsağın normal mikroflorasının nümayəndəsidir. Bunu hansı dərsdən siz yadınızda salğamalıydınız? Yəni, ekologiya dərsində, insan orqanizmasının normal mikroflorasında. Bakteroidlərin təsnif edilməsi nə gəldikdə burada da bir maraqlı mexanizm var. Yəni, məsələ var daha doğrusu, belə deyək, mexanizmə deməyək. Ona müxtəlif əlamətlərə, ödün təsirinə davamlıq. 20% öd duzları əlavə edilmiş mühitlərdə inkişaf etmə qabiliyyəti ilə qiymətləndirilir. Bu məsələ. Burada pigmentə əmələ gətirmə eləcə də bəzi antibiotiklərə kanamitsin, vankamitsin, xalistin. Bu antibiotiklərə, yəni həssaslığına əsaslanır onların belə deyək də, təsnif edilməsi. Fragilis qrupundan olan bakteriyalar ödün təsirinə davamlıdır. Pigmentə əmələ gətirmir, hər üç antibiotika davamlı xüsusiyyəti göstərir. Aid olmayanlar isə digər bakteriyalar ödün təsirinə həssasdır, lakin onlar həm pigmentli, həm də pigmentsiz ola bilərlər. Fragilis qrupundan olan bir çox bakteriyalar, deməli, adlarını çəkməyəcəm, vaxtımız yoxdur. Morfobioloji xüsusiyyətlərin və ekologiyasına görə növünə daha bu bakteroid fragilis növünə çox yaxın olduğundan elə fragilis növündə də cəmləşdirilmişdir. Bu qrupdan olan bakteriyalar insan orqanizmində əsasən yoğun bağırsaqlarının normal obligat, təkrar edirəm, obligat florasının əsasını təşkil edir. Deməli, görürsünüz materialdan hazırlanmış, deməli,
Klinik materialdan hazırlanmış materialda gram üslubuyla boyadılmış ucuları girdə solğun polimorf çöplər formasında, kokobaktiller formasında görsənirlər əsasən. Hücrələrin daxilində vakuollar olduğundan gram üslubuyla qeyri-bərabər boyanmanı görürük. Kulturası S formalı koloniyalar əmələ gətirirlər. Bax, deməli, insan orqanizması normal mikroflorasında, artıq dedik normal mikroflorasının əsas nümayəndəsidir. Müqavimət qabiliyyəti zəiflədikdə, silikli qişaların bariyer funksiyası pozulduqda, onlar toxuma bariyerini keçərək irili septik proseslər, abtislərini törədirlər. Deməli, müvafiq qıdalı mülklərdə anaerob şəraitdə bakteriyaların üzrə istəyirəm kulturasının əldə edilməsi onların identifikasiyasına əsaslanır. Birinci olaraq mikrobioloji diagnostikası. Çünki təkrar edirəm, bu mütləq diqqətli olmaq lazımdır. Çünki normal mikroflora'nın tərkibinə aid olan bir bakteriyadır. Ona görə çox diqqətli olmaq lazımdır burada. Alınmış təmiz kulturanın identifikasiyası morfoloji, klinitaral, kultural, fermentativ aktivliyinə görə önlənilir. Ödün təhsilində davamlıq pigment əmələ gətirmə, kanamitin, vankamitin xalisinə əsaslığın öyrənməsi mühəm diagnostik əhəmiyyətdir və sonda qaz maya xromatografiya üsulundan istifadə edilir. Üzr istəyirəm. Bakterioidlərin törətdiyi xəstəliklərin müalicəsi. Əsasən, burada imipimim, klindamitin, livamitin və s. Və qeyd edək ki, təbii ki, bunlardan başqa eyni zamanda ümumiyyətlə çalışmaq lazımdır ki, normal mikroflora bərpa olunsun. Normal mikroflorada, yəni ki, əgər bərpa olunsa, normada olsa və bir çox onun törətdiyi xəstəliklər təbii ki, ortaya çıxmaz. Diftiliyə törədicisi xəstəliyimiz diftiliyadır növbəti və növbəti törədici də karinobakteriyum diftiliyadır. Ümumi nə deyə bilərik bu haqda? Diftiliya hava damcı yolu ilə yoluxan xarakterik iltihabla səciyyələnən deməli, diftiliya çöpləri tərəfindən törədilən bakterial infeksiyon xəstəlikdir. Diftiliya ümumi intoksikasiya əlamətləri ilə təzahür edərək ürək, damar və sinir sisteminin zədələnməsinə səbəb olur. Sinif aksinobakteriyum deməli, cins karinobakteriyum və növ karinobakterium diftiliya 83-cü ildə 1883-cü ildə Klebs tərəfindən, 1884-cü ildə isə Löffler Klebs kəşf edir, 84-cü ildə isə Löffler tərəfindən təmiz kulturası alınmışdır. Baxırıq morfologiyasına. Bu səhnə sizə, bu şəkil sizə tanışdır. Hansı hissədən? Ümumi hissədən uşaqlar. Birincisi, bu təbii ki, neysel üsuldur. Bu isə mislin absin nərənləmə üsuldur. Həm diqqətlə törəciyə baxın şəklində düşə bilər, həm valütin dərəcilərinin yerləşməsində baxın necə rənglənib. Düz yaxud bir qədər əyilmiş ucları girdə bəzən siviri hərəkətsiz spora və kapsula əmələ gətirməyə, bəzən mikol turşusuna malik olan hüceyrə divarında, deməli, altın hərflərinə xatırladan qram müsbət polimorf çifari bakteriyalardır. Löffler və Neyser üsulu ilə valütin dənəcikləri hüceyrənin uclarında gördüyümüz kimi yerləşir. Bu rənglənir tünd göy rəngdə. Bu Neyser üsulundur. Neyser üsulunda deməli, cismi, ədəbiyyat, qəhvəyi və sarı ucları isə tünd göy rəngdə. Lakin burada isə mesin napsinə rənglənmədə görürsünüz ki, bunlar hamısı elə demək olar ki, göy rəngdə rənglənmişdir. Yəni burada bunları bir-birindən ayırmaq mümkün deyil. Amma Neyser üsulunda tam rəngli formada. Yəni baxın rənglənməsinə hansı üsuldur və nədir soruşula bilər sizdən. Kudural xüsusiyyətlərinə gəldikdə diftiliya fakultativ anaerobdur. Adı qidalı mülklərdə inkişaf etmirlər. Qan və zərdab əlavə edilmiş yadınızda saxlayın. Xahiş edirəm qidalı mülkləri mütləq mənada yadınızda saxlayın. Tez-tez qabağınıza çıxa bilər. Hazırda diftiliya törəcini kultivasiya etmək üçün Klauberg mühidi elektiv qıdalı mühit qurmaq üçün nədir? Klauberg mühididir. Deməli, qan, zərdabı, kalium telurit əlavə edilmiş mühit. Yəni, ola bilər telluritli sadəcə mühitlər yazılsın. Yəni, ola bilər. Bu Çinin mühidi ola bilər. Sistem telluritli zərdablı mühitlər ola bilər. Yəni, bunlar üçün elektiv qıdalı mühitlərdir. Diftiliyanın 4 diftiliya kultural və biokimyəvi xassəyə görə 4 biavara bölünür. Hansı biavarlardır bunlar? Bunlar gravis, yəni R forma oxşur, girintili çıxıntılı, mitis, hamar səthi forma, intermedius hər iki formanın sanki qarışığıdır. Orada hamar və nisbətən hamarlıq və qıraqları girintili çıxıntılılıq və bilfanti. Bilfanti isə mitislə gravisə oxşuyur uşaqlar. Ya, lakin bilfanti onlardan fərqli olaraq
nitriklərin nitratlara reduksiya etmir. İndi biz bunların bir-birindən fərqlərində, formaların bir-birinin fərqlərində birazdan baxacağıq. Kanebakteriyum distriya qanlı agarda S formalı koloniyaların əmələ gəlməsi burada daha yaxşıdır. Daha doğrusu mitis formalı koloniyaların əmələ gəlməsi. Burada gravis, girintili çıxıntılı, bax görürsünüz. Burada isə hamar mitis formasıdır. Koloniyalar və bunlar kanebakterin sistem biyovarlarının müqayisəli xarakteristikası. Sadəcə burada bir fansi yoxdur. O da bir xüsusiyyətinə görə, qravisinlə, mitisinlə fərqləndirdiyinə görə, nitratları reduksiya etməmə qabiliyyətinə görə də artıq onu sizə dedim. Ancaq burada isə gördüyünüz kimi qravis, mitis, intermitis onlar nitratları reduksiya etmə qabiliyyətinə malikdirlər. Qravisi isə soruşularsa sizdən əgər, nə ilə mitislə, intermitislə biyovarının müqayisəli xarakteristikası əsasən nişastaya görə. Nişasta əmələ gətirməsinə görə, nişastanın parçalamasına görə əsasən deməli, bu xüsusiyyətə malikdir. Sinaza aktivliyi hər üçündə var, lakin fikir verin, ureaza aktivliyi yoxdur. Təkrar edirəm sizə, önəmli olmasaydı bir daha da vaxt aparmazdım. Ureaza aktivliyi yoxdur. Antigenin quruluşu O və K antigenə malikdirlər. Termostabil O antigeni, mikobakteri və nakardi antigenləri ilə çarpaz reaksiya verir. Bilirsiniz, çarpaz antigenlər deyilən bir antigen var. Ümumi hissələrdən keçmişsiniz. Səti termolabil K antigeni immunogenliyə malikdir. Növ spesifikliyini təmin edir. 56 seravarı var bu antigenə görə. Mitis biyavara antigen cəhətdən daha mürəkkəb olaraq 40 seravara, gravis biyavara 14, intermitis isə 4 seravara bölünür. Gördüyünüz kimi patogenliyi amillərinə keçirik. Yəni, nədir? Patogenliyi amillərinə, adgeziyanı təmin edən lipidləri var və zülal təbiətləri səthi strukturları var ki, bunlar adgezivlik, adgeziya olmasa təbii ki, patogenliyi ola bilməz. Fimbrilləri, mikroxovları var, aqresiya və invaziya fermentləri var bunlarda çoxlu miqdarda egzotoksinləri var bunların. Deməli, əsasən belə deyək, toksininə gəldikdə, əsasən diftiliyan toksininə gəldikdə A və B komponentindən ibarətdir. Əsas, yəni burada rol toksinin üzərinə düşdüyünə görə mən biraz toksinin üzərində dayanmaq istəyirəm. Yəni vaxt aparılsa, yəni vaxtı ona sərf eləmək istəyirəm sözümüzü. Bilirsiniz ki, B hissədən və B komponenti və A komponentindən ibarətdir. Təkrar edirəm, B komponenti həmişə, yəni ki, A-nın sanki nəqliyyat belə deyək də sanki deyirəm dırnaq içərisində A-nı gətirir, yəni birləşdirməsində rol oynayır, gəlir birləşir, sonra A isə toksiki təsir göstərir. Və gördüyünüz kimi A, yəni B artıq çəkildi. B onun deməli onun toksiki təsir göstərməsində mühüm rol oynayır. A əsasən toksiki təsir göstərir. Belə deyək də bu bizim hüceyrəmizə A komponenti elongasiya faktoru zülal sintezində mühüm rol oynayan elongasiya faktorunu blokad edir. Elongasiya faktoru blokad olanda zülal sintezi dayanır və hüceyrənin ölümü ilə nəticələnir. Sual ola bilər, nə üçün məhz elongasiya faktoru 2 burada rol oynayır, 2-ni blokad edir? Nə üçün məsələn diftiliyanın bu güclü bir egzotoksini bu deməli məsələn üçün stafilokokka təsir göstərmir. Ancaq məsələn bizim hüceyrələrimiz eukaryotik hüceyrələr çünki onlarda prokaryotlarda elongasiya faktoru 6-dır və ona toksin təsir göstərə bilmir. Belə deyək də reseptor yoxdur belə deyək. Yəni dırnaq içərisində necə istəyirsiniz başa düşün. Yoxdur. Və bu bir burdadır. Bir də yadınızda saxlayın. Harda idi? Psigdamon zarı kimyəsədə. Yəni bax bu göy yaşlı iyin çöplərində və məhz diftiliyada elongasiya faktorunun 2-ni blokad eləməklə zülal sintezini pozan diftiliyanın egzotoksinidir. Və diftiliyanın epidemiologiyasına gəldikdə infeksiya mənbəyi xəstə insandır. Deməli və bakteriya gəzdiricilərdir. Keçmə yolu ayraz oldu. Keçmə daha doğrusu yolu hava damcı, hava toz, bəzən kontakt, məşəl. Keçmə mexanizmi ayraz oldu. Burada üzrlü hesab edin bu sözü. Burada mexanizmdir. Xəstəliyin patogenezi histotoksinin təsiri ilədir. Klinik formaları, lokalizə formaları, əsnək, burun, qırtlaq və s. Toksinin təsirindən infeksiyanın giriş qapısının epitel hüceyrələrinin nekrozu baş verir. Qan damarlarının endotel hüceyrələrinin zədələnməsi nəticəsində bol eksudat əmələ gəlməsi ilə nəticələnir. Yəni bir də təkrarım əsnək, burun, qırtlaq və s. difteriyası mövcuddur. Toksinin təsiri, deməli,
Və əsnək diftiriyası. Gördüyünüz kimi əsnək diftiriyası. Görürsünüz mü? Bax, burada belə ərpin əmələ gəlməsindən nəticələnir, dedik klinik təzahürlə. Əgər biz bunu tamponla götürsək, sirri tamponla, qanaxma ilə müşahidə olunacaq. Bu da klinika, diftiriyan klinikasında əsas rol oynayır, yəni əsnək diftiriyasında, yəni əsas diferensiasiya etmək üçün bu klinika yəni, çox böyük bir rola malikdir. Və deməli, immunitet. Xəstəlikdən sonra uzun müddətdə antitoksik və antibakterial immunitet formalaşır, lakin təkrar xəstələnmə hallarından mövcuddur. Ola bilər. Sürənəmələrdə diftiriya ilə xəstələnmələr, belə ki, onlarda transplantar yolla alınmış pasiv immunitet var, immunoglobulin G. Mikrobioloji diagnostikası, bakterioloji üsul, material qanlı, qanlı agarlar, löflər mühitinə, yaxud telluritli mühitlər mütləq var, yadınıza saxlayın. Agarda presipitasiya, zəncirvari polimeraza reaksiyası, immunfermet və immunoxromatografik üsuldan istifadə etməklə deməli, diagnoz qoyulur. Təbii ki, bakterioloji üsulda bayaqlar dediyim biokimyəvi xüsusiyyətlərlə yanaşır, eyni zamanda kulturaların o formaları çox önəmlidir. Mən onlar haqqında artıq orada məlumat verdim. Və diftiriya müalicəsinə gəldikdə diftiriya antitoksizlərdə antibiotiklər, penicillin, eləcə də digər beta-laktam antibiotiklər, makroliklərdən istifadə olunur. Profilaktikaya gəldikdə isə AKDT, atsorbsiyonmuş gözgülə diftiriya vaksini, atsorbsiyon olunmuş diftiriya və tetanus vaksini deməli, və eyni zamanda ADT1 və ADM amatoksinindən istifadə edilə bilər. Diftiroidlər, qeyri-lipofil, lipofil, biz bayaqları sizlən sırf həqiqi diftiriya çöplərini idi, bu isə diftiroidlər. Var ulcerastı və s. xerosisdir. Bunlar da öz növbəsində qeyri-lipofil və lipofil formalarda ola bilərlər. Deməli, bu karnabakteri incəsindən aid olan digər bakteriyalar idi. Öz morfobioloji xüsusiyyətlərinə, biokimyəvi xüsusiyyətlərinə görə yəni fərqlənirlər görürsünüz şəklini. Bax, burada mən bayaq bir söz dedim sizə. Uriaz əmələ gətirmələri dedim diqqətlə baxın. Burada isə bunlar nə ilə fərqlənirlər? Əsasən bax belə bir bakteriyaların diferensiyasiyası bunlar karbamidi parçalama xüsusiyyəti var bunlarda. Bax bu xüsusiyyətinə görə də fərqlənirlər. Demək olar ki heç biri var nişastanı sadəcə sistitisdən başqa heç bir nişastanı deməli parçalamırlar. Bax bu xüsusi sinaz aktivlikləri isə bunlar da onlara nisbətən mənfidir. Kaynabax form bakteriyalar adi qida müddətində inkişaf edirlər. Paralel çəpər formasındadır. Diftiriyaya oxşar xəstəliklər, məsələn, ulcerans əmələ gətirir, deməli, pseudotuberkuloz nadir hallarda xəstəliyi əmələ gətirir və s. Deməli, keçirik lipofil karinoform bakteriyalara. Deməli, burada da immun çatışmamazlığı olan şəxslərdə ölüm hallarından nəticələr nazokomial xarakterli bakteriyemiya, pneumoniya, endokardit əmələ gətirə bilərlər. Bax, və digər diftiroidlərdən fərqli olaraq uriaz ifraz etmə xüsusiyyətinə malikdir. Göğüs girək ən çox yayılmış uşaq infeksiyalarından biridir. Göğüs girək keçirik. Göğüs girək ən çox yayılmış uşaq infeksiyalarından biridir. Xəstəlik hava damcı yoluyla ötürülüb. Əsas əlaməti tutma formasında özgürək müalicəyə tabi olmamasıdır. Xəstəliyin əmələ gəlmə tezliyi vaksinasiyanın düzgün aparılmasından asılıdır. Qamma protobakteriya, Bartotella cinsidir, Bartotella pertussis növdür, Bartotella parapertussis növdür. Burada Jango 1903-cü ildə Bərğəmdən törəcini almışdır. Qram müsbət 0,5, 1, 0,2, 0,3 mikrometr ölçüdə hərəkətsiz spor əmələ gətirməyə mikrokapsula əmələ gətirən kokobaktillərdir. Talloid davası olan boyandıqda bipolar metakromatik granulalar aşkarlanır. Bartotella pertussisin təmir kulturasından alınmış yaxmanı görürsünüz. Bartotella pertussisin burun selindən almış kulturanı görürsünüz. Burada S formalı koloniyalar əmələ gətiriblər. Fakultativ anaerobdur. Həm deməli əsasən amin turşularının da çoxalmasında ehtiyacı var. Adi və qanlı qıdalı mühitlərdə inşaat tezliyi və xarakterinə görə bartotellalar öz aralarında da diferensiasiya edilə bilirlər. Sonra Bartotella pertussis kazeinli kömürlü agarda inşaat edirlər və eskoloniyalar əmələ gətirilməsi göstərilir. Bartotellaların bioloji xüsusiyyətlərinə gəldikdə zəif fermentasiya xüsusiyyəyə malikdir. Katalaza, oksidaza müsbətdirlər. Xahiş edirəm, bura fikir verin. Pertussis üreaza əmələ gətirilmə xüsusiyyətinə malikdir.
somatik o antigeni 14 səthi aktusuna yenə malikdir. Onlardan 7-ci cins deməli bir deməli pertussis 14-ü isə parapertussis üçün spesifikdir. Bartonella cinsinin nümayəndələrinin differensial xüsusiyyətlərinə gəldikdə isə görürsünüz, oksidaza katalaza müsbət olmaları çox önəmlidir. Bir də təkrar edirəm. Parapertussis isə oksidaza əmələ gətirmir. Hərəkət yalnız bronxa septikadır. Digər formalara hərəkətsizdir. Patogeni amillərinə gəldikdə fimbrillər var. Agresiv fermentləri hialuronidaza, lisitinaza, plazma kalkulaza. Toksinləri var. Əsas ferment, əsas virulentik faktorudur. Nekroz, hemoragiya, hüceyrə degradasiyası əmələ gətirir. Histamin sensibilizasiya etmə xüsusi əhəmiyyət kəsb edir. Bunların patogenezində limfosit stimulə etmə funksiyasına malikdirlər. Termostabil endotoksinləri var. Sitotoksinləri var. Proteksiv antigen, antifagositlər təsirə malikdir bunlarda. Epidemiologiyası və patogenizə gəldikdə infeksiya mənbəyi təbii ki, xəstə insandır. Yoluxma mexanizması ayrazlı olur. Yoluxma yolu hava damcıdır. Patogeniz toksinin təsir mexanizmasına əsaslanır. İlkin olaraq tənəffüs yollarının sevgi qışalarında sinir reseptorları qıcıqlanır. Sonra isə qıcıqlanma öskürək mərkəzində baş verir. Öskürək tutmaları ilə nəticələnir. Yəni, bir neçə ay davam edən öskürək tutmaları ilə. Əsasən mikrobioloji diaqnostikası, bakterioloji, burada janko mühitindən istifadə etməklə, öskürək lövbələrindən istifadə olunur. Bu nədir? Biz qıcıq əmələ dedik, yaxı histamin sensibilizə etmə faktoru. Dedik, qıcıq əmələ gəlir. Bu insanlar tutmalarla nəticələnir, rəngləri köyərir, yəni nəfəs çatışmalarında, oksigen çatışmamazlığı əmələ gəlir. Və buna görə də biz tampondan istifadə etmək çətindir. Buna görə də bir o tutmalar olmasın deyənə öskürək lövbələrinə 10-15 cm-də deməli lazımı qidalı mühitlər olmuş deməli biz petri kasalarında öskürək lövbələrindən istifadə edirik və tuturuq və ağzını açırıq. Yəni xəstə öskürən zaman ağız boşluğuna təbii ki düşür ora törədicilər biz qapayırıq qapağını da qoyuruq termostata. IFR və immunofluorsin reaksiyası və zəncivari polimeraza reaksiyasından da istifadə olunur diagnostikasında. Müalicəsinə gəldikdə xəstəliyin başlanıcında kataral dövrdə birinci ilk olaraq kataral dövrdür. Biz yəni ilk olaraq yəni sonra isə artıq öskürək tutmaları baş verir, gücdür və uzun müddətli. Həmin dövrdə başlanğıcında eritromitindən istifadə etməsi məsləhətdir. Ağır formalarda oksigen ingalyasiyaları, antihistamin və yaxud da sedativ preparatlardan istifadə olunur. Profilaktika tərkibində qızdırmaq və ya metilotla deməli inaktivləşdirilmiş göy öskürək törəciləri, diftiriya və tetanus anatoksini olan adsorpsiya olunmuş vaksin AKDT-dən istifadə edilir. Növbəti törəcimiz deməli hemofil bakteriyalardır, hansı ki hemofilus cinsinə aiddir. Hemofilus cinsi də bəzi növləri insan orqanizmasının normal mikroflorasına aiddir. Kiçik ölçülü qram mənfi hərəkətsiz bakteriyalardır. Adətən qanla zənginləşdirilmiş qidalı mühitlərdə inkişaf edirlər. Onların inkişafı üçün epitetlərin tərkibində olan 10-cu və 5-ci amillər adlandırılan amillər boy amilləri tələb olunur. Bunlar qamma protobakteriyalara aiddir. Pasteurilizasiya fəsiləsi, hemofilus cinsi, hemofilus influenza, bir də hemofilus Dukey növləri. 1892-ci ildə prefer qripdən ölmüş xəstədən almışdır. Uzun müddət, çünki qripin əlamətləri, yuxarı tənəffüs yollarının qatarı, zökəm baş verir. Deməli, ona görə də qripin törəkçisi bilmişlər. Bunlar tənəffüs yollarında saprofit həyat sürürlər. Lakin, belə deyək də, immunitet aşağı düşdükdə, müəyyən şərait yaradıqda, onlar artıb çoxalıb xəstəlik törədilir. Endogen xarakterlidir, yəni. Qram mənfi sporsuz, hərəkətsiz uçları girdə çöplərdir. Təzə kulturalarda kapsulalı olurlar. Likvordan göstərilən, indi zamanın likvor mikroskopik mənzərəsi görünür, hemofilus influenza törəciləri. Deməli, şokoladlı aqarda, yəni bunlar kultivasiya olunurlar, influenza. Qanlı aqarda nisbətən zəif kultivasiya olunurlar. Hemofilus influenzanın inkişafına Staphylococcus aureusun təsiri, satilizm fenomeni. Yenə ümumi hissəyə qayıdırıq, mən həmişə deyirəm, ümumi hissədə yaxşı oxumaq lazımdır uşaqlar, çünki ümumi hissəni biz yaxşı bilməyəndə burada artıq sadəcə söz deyib keçməklə siz anlamırsınız. Yəni, çətinlik çəkirsiniz daha doğrusu anlamağa. Yəni, biraz çətin olursa ona görə ümumi hissə çox önəmlidir.
Hemofilus influenza'nın inkişafına Staphylococcus aureus'un təsiri, satilizm fenomeni fikir verirsin, Staphylococcus aureus'un ətrafında hemoliz əmələ gəlir. Hemoliz əmələ gələn sahələrdə də kiçik hemofilus influenza koloniyaları olur. Niyə görə? Hemoliz olanda həmin o boy maddələri eritrositlərin daxilindən xaricə çıxır. Və o zaman onlar üçün hemofilus influenza üçün çox qəşəng bir şərait yaradır. Satilizm fenomeni nədir? Biri digərinin inkişafını stimulaşdırır. Burada da eyni mənzərə baş verir. Və onu da diagnostikada istifadə eləmək olar. 10-cu amil hematin və ya heminin tərkibində daxil olan termostabil tetrapir oldur. Deməli, 5-ci amil NAD və NADF-in tərkibində termolabil maddədir ki, hansı ki, bax, bunlara ehtiyacları var, üzərində çox dayanmayacaq. Yüksək frekvensli kapsulalı ştamlar sevikliyi nisbətən iri, S koloniyalar əmələ gətirilir. Zəif frekvensli kapsulalı ştamlar isə kiçik 1 mm həcmində olan, uzunluqda olan dənəvər qarışıq R koloniyalar əmələ gətirilir. Patogenik faktorlarına gəldikdə PV, immunoglobulin, proteaza, kapsula, endotoksin. Yəni siz artıq bilirsiniz, mən dayanmıram üzərində çox. Yəni bir dəfə heç olmasa təkrar eləmək istəyirəm. Piadiziya, immunoglobulin, proteaza nə üçündür? Çünki bir çox varında var bu. İmmunoglobulin A-nı parçalayır və selikli qışalarda artıq lokalizasiyasını gücləndirir. Kapsula, antifagositlər effektə malikdir. Endotoksin də bilirsiniz, piragen aktivliyə malikdir. Yəni bunların hər birində mən bir də təkrarlamıram. Fikirləşirəm, siz artıq bunlar haqqında məlumatınız var mı? Onu hissədən yoxdursa xahiş edirəm. Bir daha onlara diqqət edirsiniz. Epidemiologiya və patogenez infeksiya mənbəyi xəstə insan və gəzdiricidir. Demə, ötürmə mexanizmi respiratordur, ötürmə yolu hava damcıdır. Xəstəliyin patogenezi əsasən kapsulaya əlaqədardır. Kapsula əmələ gətirən variantlar B tipi, tipsimiya, artrit, endokardit, epiglotit, laringotrakit, inildi meningit əmələ gətirir. Qeyd etmək istəyirəm, xüsusilə uşaqlarda 1-dən 5-ə qədər, əsasən də 6 ayda 2 yaşına qədər deməli, meningitin əmələ gəlməsi məhz uşaqlar içərisində əsas törəcilərindən biri məhz hemofilus influenzadır. Niyə 6 ayından? Çünki 6 aya qədər anadan deməli, immunitet, immunoglobulin C uşağa keçə bilər və onu qoruya bilər. Əsas pik nöqtəsi, yəni 6 aydan 2 yaşına qədər uşaqlarda meningitin törəcilərindən biridir və bundan başqa yenidən epiglotit, otit və əmələ gətirmə xüsusiyyətində malikdir. Mikrobioloji diagnostikasına gəldikdə mikroskopik metod, Gram-Yarmarovski gibi üsulundan istifadə etməklə bakterioloji metod artıq dediyi, orada satilizm fenomenini dediyi, orada kultivasiyanın dediyi, kulturaları hansı formada ola bilər. Bax, bunlara diqqət etmək lazımdır mütləq mənada, çünki şərti patogen bakteriya, seroloji reaksiyaları, aglutinasiya və ya presipitasiya reaksiyaları, təcili diagnostika immunoelektroforez, IFR, lateks aglutinasiya reaksiyası və kapsulanın şişmə fenomeninin testi burada da var. Yəni burada da istifadə edə bilərsiniz. Yadınızda qalıbsa, biz istifadə edirik deyəmək, deməli, biz streptokoks pneumoniyada kapsulanın şişmə fenomeninə istifadə eləmişik. Orada diagnostikada mühüm rol olmuyor. Burada da öz əksini tapır. Profilaktikası subkarpuskulyar vaksin, konjugativ vaksin. Yəni konjugativ vaksinlə istifadə olunur. Bu bilirik ki, qram mənfidir və bunların tək halda öz sadəcə vaksin belə deyək də bunlar biraz təsir mexanizmasını gücləndirməkdən ötürü vaksini, belə deyək, biz bunları konjugasiya edirik, məsələn, diftiriyan egzotoksini ilə. Bəzi ədəbiyyatlar meningokokların membran zülalları yazırlar, yəni əsasən diftiriyan egzotoksini ilə konjugativ vaksin alınır və istifadə etmək mümkündür. Müalicəsi də təbii ki, antibiotiklərlə olacaq. Dukrey yumuşaq şankır çöpləri zöhrəvi xəstəlikdir. Xırda spor əmələ gətirməyən kapsulasız, hərəkətsiz zəncirvari çöplərdir. İrində formalı olub, qrup şəklində bəzən yerləşirlər. Bəzən hemolis zonası əmələ gətirmə xüsusiyyətindən malikdirlər. Yəni, burada morfologiyasıdır. Deməli, fermentativ aktivliyi zəifdir. Yumuşaq şankın xəstəliyində mikrobioloji diagnozu qoymaq üçün yaranın dibindən material götürüb, əvvəlcə mikroskopik müayinə aparırlar. Yəni, ondan yaxma götürüb, qram üsulu və metil nabısı ilə boyadılır, mikroskopiya edirlər. Yəni, mən ümumi, əgər fikir verdinizsə, məlumatı verirəm sizə, yəni ki, vaxtımızın azlığına görə. Şəklini göstərmək istəyirəm. Deməli, dəmir yolu reislərini xatırladır. Gördüyünüz kimi belə saf formasında. Şokoladlı aqarda da kulturası, S formalı kulturalı əmələ gətirir. Yumuşaq şankır, şankrot da deyirik. Bunun bəlkə şankırdan fərqi ondan ibarətdir ki, yəni bu möhtəliyyatı var, ağrılıdır. Yəni,
içində möhtəviyyat var, bəzən qanlı möhtəviyyat ola bilər. Deməli, ağrılıdır. Amma şank siflisin törəcində bərk şankırdı o. O bərk şankırdı isə ağrı olmur, yəni orada möhtəviyyat da olmur şankrın içərisində. Mikrobioloji diagnostikası, bakterioloji üsul və aglutinasiya reaksiyasından istifadə edilir. Bir də kox X və yaxud da hemofilus AEG çöpləri var ki, onlar da kəskin epidemin konjunktivitin törəcisidir. Deməli, və əsasən endemik xarakter daşıyır. Gardneriella vaginalis, gəldikdə Gardneriella vaginalis, deməli, əsasən Gardneriellaların növüdür. Fakultativ anaerobdur. Az miqdarda qadın orqanizmin normal mikroflorasında ola bilər. 1980-ci ildə hemofilus cinsindən ayrılmış, 55-ci ildə Gardneriella vaginalis kəşf edən Amerika bakteriologu German Gardnerin 1918-2005-ci ildə şərəfinə adlandırılmışdır. Morfologiyasına gəldikdə kiçik ölçülü kokobaktillərdir, bakteriyalardır. Yaxmada tək-tək cüt-cüt yerləşir, latin hərflərini oxşadır, bəzən hətta bəzi ədəbiyyatda açılmış barmaqda deyilir. Qram üsulu ilə dəyişkən boyanırlar. Qram müsbət və qram mənfi formalara malikdir. Hücrə daxili əlavələrə malikdir, diqqət edirin. Neysir üsulu da metakromatik granulara aşkarlanır, bu məsələyə də diqqət edin. Sporalı kapsulasız qamçısı yoxdur. Turşa davamlıq xüsusiyyət göstərirlər bəzi formaları. Kibəvi strukturuna görə qram müsbət, qram mənfi bakteriyalardan fərqlənirlər. Qram müsbətlərə xas olan teyxuat və diametrimilin turşusu, hidroksiliyax turşuları yoxdur. Açar hüceyrələri indi az sonra üzərində baxacaq, sıx yerləşmiş kiçik çöplərdən ibarət bakterial qum. Deməli, kultura və bioloji xüsusiyyətləri hemorganotroflardır, qidalı mühlərə tələbkardırlar. İnşafı üçün biyatinə, pol turşusuna, niyasinə və s. ehtiyaclar var. Deməli, qidalı mülklərdə insan qanı ilə əlavə edilmiş peptonlu nişastalı, glikozalı qidalı mülklərdə deməli, inşaf etmə xüsusiyyətinə malikdirlər. Duru qidalı mülklərdə bəzi hallarda hemozəmələ gətirmə xüsusiyyətinə malikdirlər. Qidalı mülklərdə bulanıqlıq çöpündə əmələ gətirirlər. Fakultativ anaerobdur bunlar. İnşafı 35, əsasən optimal 35-37 dərəcədir. Bəzi deməli karbohidratları parçalama xüsusiyyətinə malikdir. Manitli bəzulanları parçalandılar, HKS əmələ gətirmirlər, nitratları bərpa edirlər, kataloz əmələ gətirmirlər. İnsan eritrositlərini və ad eritrositlərini aşağı temperaturda aglutinasiya etmə qabiliyyətinə malikdirlər. Gardneriella uşaqlıq yolunda və uretrada çox aktiv çoxalır. Normal mikrofloranı deməli məhv edirlər. Kişilərin orqanizmində Gardneriella çox qalmırlar. Əsasən kişilərin orqanizmasında yəni qeyri-spesifik uritritlər əmələ gətirmə xüsusiyyətinə malikdirlər və fəsadlaşmalarla nəticələnirlər, belə deyə. Və açar hüceyrələr. Burada diaqnozunda çox önəmlidir açar hüceyrələr. Qram dəyişkən kokobaktil flora gördüyünüz kimi hüceyrələrin üzərində bax belə yığınlar kimi əmələ gətirirlər. Epitelial hüceyrələr və buna açar hüceyrələr deyilir. Normal mikrobdan kokobaktil. Burada isə yoxdur görürsünüz. Normalda belədir. Ancaq burada isə bu cürdür, yəni dedrilen çöplərində müşahidə olunmur. Patoloji materialda leukocitlər müşahidə olunmur. Ancaq belə deyək də, belə bir mənzərə görürük. Laboratoriya diagnostikasında deməli, nativ preparatlardan istifadə olunur. Mikroskopiya, qidalı mülklərdə kultivasiya, IFA, zəncivari polimeraza reaksiyasından istifadə olunur. Bu qardaniyalara bax, böyle sətinə, epitel hüceyrələrin sətinə yapışma bax, bunlarda biberə bənzər forma verir əsasən, acar hüceyrələr. Patogenomik xüsusiyyətdir qardaniyalozun əsasən, deməli, leukocitlərin az, deməli, çoxlu miqdarda isə, bax, imunlu qardaniyalalar çöplərinin aşkarlanması, dedirlərin çöplərinin aşkarlanmaması, deməli, burada əsas diaqnostik mənzərədir belə deyək də. Legionellalara gəldikdə Gardneriellaların spesifik profilaktikası yoxdur. Legionellalara gəldikdə sinif gamma protobakteriya, ailə Legionella, cins Legionella, ailə Legionellaceae, cins Legionella 9 növü var. Əsas insan üçün patogen olan pneumofiladır. Və kəşf olunan tarixi 1977-ci MacDaid Separt tərəfindən kəşf edilmişdir. Morfoloji xüsusiyyətlərinə gəldikdə qram mənfi,
0.3, 0.5, 0.7 mikrometre ölçüdə olan çöp fəvari, deməli saf fəvari polimorf bakteriyalardır. Qram üsulu ilə zəif kimsə üsulu ilə 0.1 faizli əsas funksiyaya yaxşı boyanırlar. Flagellalar var, hərəkətlidirlər. Spor əmələ gətirmir, aerob şəraitdə inkişaf edirlər. Kultural xüsusiyyətləri. Aerob şəraitdə maya ekstraktı əlavə edilmiş mühitlərdə kultivasiya edilirlər. Bəzən toyuq embriyonla diqqətlə fikir verin, həm süni qida mühitlərdə inkişaf elədi, həm də eyni zamanda toyuq embriyonun sarılı kisəsində heyvan və insan toxumalarında da kultivasiya oluna bilirlər. Bu xüsusiyyət bunlar üçün təbii ki, çox özəl bir xüsusiyyətdir. Koloniyalar əsasən 3 gündən sonra işraf edir, rəngsiz çəhrayı mavi rəngdə ola bilərlər. Pigmentasiyası olur, lakin tez itirə bilirlər. Qanlı aqarda kultivasiya edilərsə, 2 həftəyə qədər inkişaf etmə qabiliyyətinə malik olur. Kömür aqar maya ekstraktı, maya aqarında çox yaxşı inkişaf etmə xüsusiyyətinə malikdirlər. Oksidaza, katalaza müsbətdirlər. Bu məsələyə çox diqqətlə fikir verin. Oksidaza, katalaza müsbət, uriaza mənfidirlər. Bax, bu məsələyə fikir verin. Xarici membran zülalları patogenli amillərdir. Endotoksin, əsasən hemolizin bunların patogenli amilidir. Legionella sapranus infeksiya olub, əsasən xarici mutant abiotik obyektlərində rast gəlinir. İlk dəfə legionellərdə tapılmışdır bu xəstəlik. Adı da oradan götürülmüşdür. Törəcinin rezervuarı su torpaqdır. Əsasən təbiətdə bu törəcilər göy yaşılan yosunların simbiotları, eləcə də digər orqanizmlərin parazitləri kimi də rast gəlinirlər. İnfeksiya mənbəyi su hövzələridir. Ötürmə mexanizmi aspiratordur. Ötürmə yolları aerozoldur. Xüsusilə duşxanalarda, kondisionerdən, məsələn, belə bir sual ola bilərsiniz də ki, məsələn, uzun müddət məsələn, kondisionerli otaqda yəni oturduğundan xəstə şikayət edir, qram mənfi, çöp formasında və s. əlamətlər aspirator yolundan keçər. Yəni, siz bilməlisiniz ki, söhbət gedir məsələn, genialalardan. Və infeksiya giriş qapısı tənəffüs yollarıdır. Ağciyər alveollarında alveollar makrofaqlar tərəfindən udulurlar. Makrofaqlar stəkinlər sintez edir. Bu da iltihab reaksiyasına səbəb olmasına gətirib çıxardır. Deməli, eksudat, əmələ gəlmiş eksudat alveollarda tərkibində çoxsaylı netrofillər, alveollar, makrofaqlar və eritrositlər olur. Və legionellanın əksəriyyəti makrofaqların daxilində yerləşir. Ağciyərin parenkimasında çoxsaylı abseslərin formalaşmasına gətirib çıxardır və bəziləri kaven əmələ gətirməklə parçalanır. Sonra törəcilərin qan cəryanı ilə müxtəlif toxuma və orqanlara disminansiyası mümkündür. Tənəffüs çatışmamazlığı, sistem xarakterli zədələnmələr, encefalopatiyalar, ürək damar fəaliyyətinin pozulması baş verə bilir. Bakteriyaların məhv olması nəticəsində endotoksinlər xaric olması intoksikasiya əlamətlərinin meydana çıxmasına gətirib çıxardır. Mikrobioloji diaqnostikasına gəldikdə mikroskopik bakterioloji, bioloji, seroloji, IFA, pasiv hemagglutinasiya, komplementin birləşmə reaksiyası, təcili diaqnostikada IFA, IFR, molekulyar genetik metod, zəncivari polimeraza reaksiyasından istifadə olunur. Deməli, mikobakterium tuberkulozis, mikobakteriyalara keçirik bizə. Bura aiddir təbii ki, vərəm törəciləri, bir də cüzam törəciləri. Yəni, böyük bir mövzulardır, bilirsiniz, amma üzrlü hesab edeyim, məcburiyyət qarşısında qalıb mən onları bacardığım qədər kompaktlaşdıracağım. Ümumiyyət Səhiyyə Təşkilatı göstərir ki, vərəm törədiciləri, deməli, ümumiyyətlə, qənaətə belə bir gəlib ki, qənaətə tuberküloz dünyada ölüm faizi olan ən çox olan bir infeksiyalardan biridir. Təsnifatına gəldikdə aksinobakteriya, mikobakteriyası, mikobakterium, mikobakterium tuberküloz 1882-ci ildə Koch tərəfindən deməli, kəşf edilmişdir. Törəciləri tuberkulozis, mikobakterium bovis və afrikanium. Zəif sürətlə inkişaf edənlərə tuberkulozis, bovis, afrikanium, sürətlə inkişaf edənlərə yeli və s. Kultivasiya olunmayanlara isə mikobakterium lepra aiddir. Tuberkulozis 92% hallarda, bovis 5% hallarda, afrikanium 2% hallarda xəstəlik törətmə qabiliyyətinə malikdir, rast gəlinir daha doğrusu. Morfologiyasına gəlikdə qram müsbət, düz və ya müsbət ənəlmiş çöplərdir bunlar. Ümumiyyətlə, deyim ki, bunların 200-dən çox növü var vərəm mikobakteriya cinsinə aid olan törəcilərin, amma bunların çoxu saprofitdir. Amma patogen, əsas patogenin forması təbii ki, mikobakterium tuberkulozisdir. Qram müsbət, düz və ya nisbətən əyilmiş çöplərdir. Hüceyrə divarı çoxlu miqdardan, mumlardan və lipidlərdən, mikol turşusundan ibarətdir.
Bu da onlara turşuya və spirtə davamlı xüsusiyyət verir. Simmesin üsulu ilə rənglənir, hərəkətsizdir. Spor kapsulu əmələ gətirmirlər, el formaya çevrilə bilirlər, bəzi növləri pigment əmələ gətirirlər. Mikobakterium tuberkulosisinin Simmesin üsulu ilə boyadılmış yaxmanı görürük. Sizsə biz Simmesin üsulu ilə əslində burada nisbətən biraz rəng, qırmızı çəhrayı belə deyək də formada olmalıdır. Burada nisbətən qırmızılıq biraz bir özə vermir. Amma diqqəyə alan elementlər çünki böyrəkdə rənglənməlidir. Bioloji xüsusiyyətləri aerobdurlar, qidalmitlərə tələbkardırlar, tədricən inşaf etmə xüsusiyyətinə maliklər. Bunun əsas xüsusiyyətləri odur ki, yəni çox biraz gec inşaf edirlər. Biz onları bəzən 2 aya qədər kultivasiya edirik ki, yəni ki, çox gec inşaf elədiyinə görə bu da onların gec bölünməsi ilə, hüceyrənin gec bölünməsi ilə əlaqəlidir. Fermentativ xüsusiyyətləri aktivdir, katalaza peroksidaza müsbətdirlər, katalaza termolabildir, biokimyəvi aktivliyinə görə differensiasiya olunurlar. Zülalları, tuberkulin proteinləri, lipidləri, antigen xassələrinə malikdirlər. Əsasən bunlar, belə deyək, ümumiyyətlə mikobakteriyalar deyək ki, turşuya davamlıdırlar. Turşuya davamlı xüsusiyyətləri var mikol turşusuna görə bunlarda əsasən. Deməli, arabina qalaktanı var, arabina mannanı var və bunlarda bu xüsusiyyətə diqqətlə fikir verin. Yarım sintetik aqarlı mühitlərdə, Middleburg mühitində, tərkibində duzlar, vitaminlər, albumin olan mühitlərdə inşaat edirlər. Tərkibində yumurta sarılı olan, Limiçdən Yensin mühitində, Finnaki mühitində inşaat edirlər. Yaxşı bunlar üçün əsasən kultivasiya üçün bir çox mühitlər, bax bunlardır əsas kultivasiya mühitləri. Və bəlkə qidalı mühitlərdə RS koloniyaları əmələ gətirirlər. Virulent, əsasən bunların R virulent koloniyaları R-dir. Yəni, bunu diqqətinizdən yayındırmayın. Açıq krem rəngli, quru, əb şəklində olan koloniyalar mərkəzi bir qədər qabarıq olur bunların. Maya mühitlərdə isə 5-7 günə sonra krem rəngli, qalın, bəlkə quru, qarşıq, əb şəklində inşaf edirlər. Deməli, Livingston Yensin mühitində deməli gördüyünüz bax bu benim girintili çıxıntılı R formalı koloniyalar. Əsasən yenə də deyirəm 2 aya qədər bəzən kultivasiya müddəti bizə lazım olur bunlar üçün. Deməli patogeni amillərinə gəldikdə isə lipidlər tərkibində mikol turşularından, mumlardan və fosfolipidlərdən ibarət bu deməli komponentlərdir. Mikol turşuları qranulomanın formalaşmasında iştirak edir. Fosfolipidlər kazeroz nekroz törədir. Mikol turşusunun karbohidratlarla birləşməsi kort faktorunun yaranmasına gətirib çıxardır. Bunu da qeyd edəyək sizə xüsusilə də, yəni kəndirvari forma. Qeyd edin ki, bu faktor eyni zamanda üzrlü hesab edin, deməli, eyni zamanda difteriya üçün də xarakterlikdir kort faktorunun olması. Deməli, kort faktor mikol turşusunun karbohidratlarla birləşməsidir. Bunu bir daha təkrar edirəm sizə. Deməli, proteinlər yüksək toksigenliyə malikdirlər. Bunlarda protein xüsusilə bir də ki, vərəm üçün həssas, dördüncü tip hiperhəssaslıq reaksiyası xarakterikdir. Kort faktor, mikobakterium tuberkulosis kort faktorunun olması. Deməli, ağciyərdə vərəm özünü spesifik granulomaların düyünçüklərinin əmələ gəlməsi ilə kimi göstərir. Təbii ki, ağciyərlərdə bu mexanizm dördüncü tip hiperhəssaslıq reaksiyası ilə əlaqəlidir. Mən daha dərinə gedə bilmirəm. Vaxta görə qranulomanın əmələ gəlmə mexanizminin əsasında lənk tipli yüksək əsaslıq bir daha deyirəm durdu. Qranulomanın mərkəzində kazeroz kütlə ilə birlikdə vərəm mikobakteriyanın ətrafında histosistlərdən, makrofaqlardan və iri epiteliya hüceyrələrindən ibarət epiteloid hüceyrə infiltrasiyası formalaşdırmağa gətirib çıxardır. Orqanizmin müqaviməti qabiliyyəti kifayət qədər olduqda qranulomanın ətrafında birləşdirici toxuma kapsulası formalaşır, ocağın sağalması baş verir, iltihab sorulur, nekrotik kütlələr bərkiyir, beləliklə qon ocaqları formalaşmağa başlayır. Bəzi hallarda deyirlər ki, 70-80% insanlarda, yəni bəzi ədəbiyyatlar bunu yazır ki, qon ocaqları müşahidə olunan bilər, yəni bəzi ədəbiyyatlar yenə də təkrar edirəm. Vərəmin əsas patogenetik xüsus patogenesi bax bundan ibarətdir. Epidemiologiyasına gəldikdə infeksiya mənbəyi bir də onu qeyd edeyim ki, ikinci vərəmdə belə deyək hematogen disseminasiya mövcud olmur. Bu ilkin vərəm üçün xarakterik olan bir şeydir. Və epidemiologiyasına gəldikdə infeksiya mənbəyi xəstə insanlar, bəzən heyvanlar ötürmə mexanizmi aerogen, ötürmə yolu hava damcı, hava doz, alimentar kontakt yolundadır.
Mikobakterium tuberkulozis bəyəndən hazırlamış yaxmada görürsünüz. Burada daha yaxşı şəkildir, daha informativdir. Qırmızı rəngdə sinəsiniz oyundan törəcilər. Qalan elementlər isə tülkü öyrətdə verilmişdir. Demişdən yəsin mühitində törədicinin şəkildir. Yoxma mexanizması havadamcı yolundandır. Klinik formaları ilkin vərəm intoksikasiyası, ağciyər vərəmi, digər orqanların vərəmidir. Və ağciyər vərəmi də bax, mikobakterium tuberkulozisdə ağciyərlərin zədələnməsi. Deməli, orqanizmin rezistentliyi zəiflədikdə bayaq dediyim kimi nekroza maruz qalır, el forma çevrilir, filamentli formalara çevrilirlər, kavernalar yaranır. İlkin vərəm iltihab ocağı bu ocaqda regional limfa düyünlərinə aparılan limfa damarlarının iltihabı və regional limfa düyünlərinin iltihabı ilə nəticələnir. Köhnə endogen ocaqlarının aktivləşməsi bayaq da dedim. Deməli, insanlarda müşahidə edilir və buna görə də proses hər hansı bir orqanda lokalizasiya olunur. Hematogen disseminasiya xarakterik deyil ikinci vərəm üçün bu. Birinci vərəm üçün xarakterikdir. Bayaqlar geri gəlmişkən, mən orada təkrar elədim onu. Deməli, kavernaların formalaşması və burada fikir verirsiniz, kavernaların yaranması. Deməli, və sonda, belə deyək, immunitet. Qeyri-steril infeksiyon xarakterlidir. Vərəm xəstəliyində immunitetin hüceyrəvi amilləri həlləci rola malikdir. Fagositoz təbii ki, bilir. Natama fagositozun nəticəsində biz o gördük qon ocaqlarının yaranma mexanizmasında xəstəliyin gedişində vərəm törəcilərinə qarşı plan tipli yüksək həssaslıq reaksiyası inşaf edir. Diagnostikasına gəldikdə isə müayinə materialı bəlğəm, onurğa beyni mayəsi, ilin və s. ola bilər. Bakteroskopik üsul, yaxmaların birbaşa mikroskopiyası, zənginləşdirilmiş üsullarla flotasiya, hemogenizasiya, luminescent mikroskopiya ola bilər. Deməli, bakterioloji müayinə klassik üsul 4-6 həftə, bayaq dediyim kimi uzun müddət Price üsulu, mikrokultur üsulu, Skolnikov üsulu, avtomatlaşdırılmış kultivasiya üsulu, zəncirvari polimeraza. Onu qeyd edeyim ki, genetik davamlı ştamlara, məsələn, izoniyazidə davamlı ştamların özünü də zəncirvari polimeraza reaksiyasından təyin eləmək olar. Və eyni zamanda, məsələn, vərəm törəcilərinə qarşı, ümumiyyətlə, rifamitin, izoniyazid, streptomitinə qarşı artıq genetik çox aktiv, belə deyək, davamlı formalar yaranıb. Bu formaların özlərində aşkar edilən genlər var. Məsələn, izoniyazidə davamlılıq geni, kat geni var ki, hansı ki onu da zəncirvari polimeraza reaksiyasından təyin eləyib, onların davamlı olub-olmamasına aid eləmək mümkündür və eyni zamanda özünü də təyin eləmək mümkündür. Seroloji müayinə və dəri allergik reaksiyalarından istifadə olunur ki, bilirsiniz, bu Mantur reaksiyasıdır. Mantur reaksiyasının özündə də bilirsiniz, bəzi belə deyək də, Mantur reaksiyasını görürsünüz, yəni bu bilinmiyə qızartdı. Deməli, diametri ölçməklə bilinir. Yəni, mantur reaksiyası onu qeyd edeyim ki, bir də təkrar edirəm, çox uşaqlar bunu fərqləndirə bilmir. Mantur reaksiyası yalnız vərəm infeksiyasına yoluxma ehtimalını göstərir. Bu peyvənd deyil, vaksin deyil. Yəni, bəzən uşaqlar tez-tez suallarında bundan çaşırlar və yaxud verdiyimiz suallarda. Və bəzi hallarda, hətta bəzi xəstəliklərdə, məsələn, gizli xəstələrdə, eyni zamanda, məsələn, 1-6 ilə qədər, 6 ilə qədər mantuq qəbul olmuş, yəni ki, aparılmış, yəni ki, sınaqda, besajı aparılmış, daha doğrusu uşaqlarda, kimdə ki, besajı vaksin vurulur və hansı başqa bir xəstəliklərdə, bəzi xəstəliklər, məsələn, olanlarda bu müsbət verə bilər, yəni bəzi hallarda informativ olmaya bilər, yəni. Vərəmin müalicəsində vərəm əleyhinə preparatların kimyəvi terapiyası aparılır. Vərəm əleyhinə müalicəsi, yəni ki, müalicədə vərəmin müalicəsində vərəm əleyhinə preparatların kimyəvi terapiyası aparılır. Bu hansı preparatlardır? İki yerə bölünür. İzoniazid, rifampitsin yüksək effektə malikdir. Bu sıradan olan digər preparatlar pirazinamid, etambutol, streptomitsin. Amma ikinci sırada isə kanamitsin, etambutol, siklosirin, kinalon var. Yəni indi qeyd edək ki, 14-lü belə deyək dörtlü terapiya əsas götürülür. İzoniazid, rifampitsin, pirazinamid, deməli etambutol. Bu əsas bu 4 preparat əsas götürülür vərəmin müalicəsində son illər. Amma yenə də deyirəm, məsələn, izoniazid davamlı, bu da katalaza sıxışdam sintez edə bilən, edə bilməyən peroksidaza sintez edə bilməyən ştamlarla da əlaqəlidir ki, bu haqda mən özüm danışa bilmədim, əfsuslar.
Mesela vaksinlerini doğduğundan 2-3 gün belə deyək də, sonra verəmin profilaktikasında mesela vaksinlerden istifadə olunur. Doğduğundan 2-3 gün sonra aparılır. Mesela revaksinasiyası planlı yerine getirilir. 7 ildən sonra yoluxmuşların ve kontakta olanların kimi profilaktikası aparılır. Tuberküloz geçirmiş şəxslərin vizici bələyinə müalicəsi aparılır. Biz dediğimiz tipik mikobakteriyum tuberkulozisidir. Atipik mikobakteriyalara isə birinci grup fitoxromagen, ikinci grup skotoxromagen, üçüncü grup qeyri-xromatogen, dördüncü tez inkişaf edən formalar var ki, adlarını çəkmirəm. Və nəhayət cüzam sinif aksinobakteriya sinifidir. Ailə mikobakteriyası ailəsidir. Cins mikobakteriyum cinsidir. Növbəsə lepra 1874-cü ildə Hansen tərəfindən kəşf edilmişdir. Morfologiyasından gəldikdə isə cüzam çəkiləri baxırsınız. Müadət turşə davamlıdır, təbii ki. Qram müsbət spor kapsula əmələ gətirilməyən mikrokapsula aya malik, hərəkətsiz, düz yaxud bir qədər əyilmiş çəkvali bakteriyalardır. Silinəsinin sülündən bulanmış cüzam çəklərini siz görürsünüz. Epidemiologiya və patogenizinə gəlmişkən isə infeksiya mənbəyi xəstə insandır. Uzun müddət xəstələrlə təmas nəticəsində meydana çıxır. Ötürülmə mexanizmi aerogenləndir. Ötürülmə yolları hava damcı bəzən kontakt transplantasiyada yollandı. Ola bilər çox az hallarda transplantasiyada əsasən kontaktı. Patogeniz mikrobun trafizminə əsaslanır ki, bu da periferik sinirlərə, limonsitlərdədir və dəri hüceyrələrindədir. Və vərəmin, üzr istəyirəm, cüzamın klinik formalarına gəldikdə tuberkuloid forması var, diferensiyası olunmamış forması var və lepromatoz forması var. Cüzamın klinik təzahürləri tuberkuloid forma dəridə bəsirlik nişalarda granulasiya toxumalarından ibarət günlərin əmələ gəlməsi ilə nəticələnir. Diferensiyası olunmamış forma dəri səpkilərinin əmələ gəlməsi və periferiksinindən zədələnməsi ilə nəticələnir. Lepromatoz forma isə düyünlərin əsasən sifətdə və ətrafların distal hissəsində qırmızı qonur rəngli infiltratların əmələ gəlməsi ilə nəticələnir. Və ki, bu da şiş sifəti görürsünüzmü? Şiş sifəti. Yəni, belə bir klinika baş verir, infiltratların əmələ gəlməsi, bax, bu da cüzanda şiş sifətidir. Bu isə aşağı, ətraflarda, qollarda infiltratların yaranması ilə nəticələnir. Mikrobioloji diagnostika, mikroskopik üsul, bakterioloji üsul, bioloji üsul, lepramin ilə qoyulan allergik sınaq, mitsu da var. Bundan əlavə lepramin, mitsu da bir də Fernandez sınaq var. 3 sınaq var əsasən. Seroloji üsul isə immunferment analiz metodundan istifadə olunur. Kultivasiya etmək var mümkün deyil, çox çətindir. Ancaq armadini, orqanizmin kultivasiya edilə bilən yeganə, belə deyək ki, əsas bu armadillərdir lepranın kultivasiyası üçün. Məhz bundan istifadə olunur. Yəni, çox çətindir olan kultivasiyası. Profilaktikasında, deməli, lepramin A plus BCG vaksinindən istifadə olunur. Müalicə isə Dapson. Aksinomikoz, növbəti bizim törədicimiz aksinomikozdur. Yəni, aksinomikoz xronika partinistik infeksiyonu, granulomatoz iltihaba, malik polimorf klinik təzahürlərlə xarakterizə olunur. Qeyd edin ki, bunlar göbələklərə oxşar mitsellərin əmələ gəlməsi ilə ona görə o hava substrat mitsellər əmələ gətirirlər. Lakin bakteriyadır, bakteriyanın hüceyrə quruluşu, hüceyrə divarı bunlar üçün xarakterikdir. Ona görə də bunlar təsnifatda məhz bakteriyalara aid edilmişlər. Aksinobakteriya tip, aksinobakteriya deməli sinif, aksinomitsis cins. İsrailli Bovis adantalitis, Viscus nüsli, Landi həddindən artıq çoxdur bunların növləri. Mən deyərdim, çoxlu miqdarda irinli iltihabı proseslərinin törəciləridir, müxtəlif. Aksinomikozlar üçün aksinomikoz ola bilər, visceral ola bilər, tarakal ola bilər, dəri aksinomikozu ola bilər, cinsiyyət üzrəli aksinomikozu ola bilər. Müxtəlif növ aksinomitsitlər tərəfindən törədilər, orqan və toxumalarda sinuslar, ciblər, bərk infiltratlar əmələ gətirməsindən nəticələnir. Aksinomikozlara bütün ölkələrdə təsadüf edilir, müxtəlif lokalizasiyası bütün irinli proseslərinin fikir verir. 2,5-10%. Biz bunu belə xəfif döyürük bəzən, yəni ki, fikir vermirik, amma 2,5-10% bütün irinli iltihabı proseslərdən əgər yaranı təşkil edirsə, əgər yox, doğrudan da belədir.
Ancaq yəni belə deyək də çox böyük bir rəqəmdir. Aha, aksanomikozun yaranma səbəbi travmalar, tibbi manipulyasiyalar və s. Yəni ki, bir də normal mikroflora'nın törədicisidir. Normalda o tapılır insan orqanizmasında. Ola bilər, ağız boşluğunda ola bilər, yuxarı tənəffüs yollarında ola bilər, dəridə ola bilər, cinsiyyət üzvlərində ola bilər. Lakin onlar üçün şərait yaranarsa, immun sistem aşağı düşərsə və yaxud da ağız boşluğunda hər hansı bir, məsələn üçün, stomatoloji bir manipulyasiyalar aparılarsa və yaxud da travmalar alınarsa və yaxud da aşağı ətraflarda miksitomalar əmələ gətirir ki, hansı ki bu travmalar nəticəsində baş verir və xronikiləşir proses, hətta bəzi hallarda hətta aşağı ətrafların gətirib amputasiyasını belə çıxarda bilər. Yəni ki, çox genişdir bunun istiqaməti, çox genişdir. Məsələn, cinsiyyət yollarının aksinomikozu da məsələn, belə baxanda çox yayılmışdır. Lakin, əfsuslar olsun ki, etioloji agenti tapılmaması və təyin edilməməsi deməli, aksinomikoz mənşəli diagnozun qoyulmasında problemlərə gətirib çıxardır. Qram müsbət spor əmələ gətirən bakteriyalardır. Turşaya davamlıdırlar bunların bir çox formaları belə deyək. Spor əmələ gətirirlər bunlar. Aksinomiklərin xarakter xüsusiyyəti onların yaxşı inkişaf etmiş mitsel əmələ gətirmək xüsusiyyətidir. Ara kəsməsiz hifləri var bunların. Tiaglikol, kraxmallı nişastalı agarda, kazeinli agarda, sonra şəkərli agarda, qanlı agarda, sabro mühitində də inkişaf etmə xüsusiyyətinə beyin infüziya agarında eyni zamanda inkişaf etmə xüsusiyyətinə malikdirlər. İnsan patologiyasının əsasən İzraili, Nüslandi, eyni zamanda viskosus, adantalitikus, bovis də rol oynayır. Gördüyünüz kimi təmiz kulturdan hazırlanmış yaxmada sanki bir-birlərə belə dolaşmış, qısalmış şiflərdir. Bunların diagnostikası niyə çətinləşir? Bu, tez bir zamanda fragmentasiya olurlar. Fragmentasiya olurlar ya kok formasına, ya çöp formasına. Bəzən bunları qram müsbət çöplərlə səhv salınır. Mitsel halında olanda göbələklərlə səhv salmaq olur. Bunların kultivasiyası 7-15-21 gün ola bilər. Ona görə də əfsuslar olsun ki, məhz aksinomiklər digər bakteriyalarla belə deyək də assosiasiyada xəstəlik törətdiyinə görə stafilokoklarla, hemofidusla, kandidayla və yaxud da ki, belə deyək, streptokoklarla, psikdamon zarubinezanla. Ona görə də bəzən bir gündən sonra, iki gündən sonra onlar çıxır. Onları alırıq və 7-15 gün gözləmədiyimizə görə əsas törəci qalır qıraqda və buna görə də diagnostikasında hələ də böyük bir problemlər yaşayırıq. Bax, ətraf mühitdə geniş yayılmalar, suda, havada müxtəlif artıq dedik, heyvan və insan orqanizmasında rast gəlirlər, torpaqdan düşürlər və yaxud da qida maddələrindən düşürlər, adi simiçqadan düşə bilərlər, çaydan düşə bilərlər insan orqanizmasına və normal qala bilərlər şərait yaranda xəstəlik törədirlər. İnfeksiya mənbəyi torpaq, ötürmə mexanizması kontakt, ötürmə yolu yara çox vaxt deyirik, amma yenə deyirəm, alimentar yolla da düşə bilir orqanizmaya. Aportunistik infeksiyalar törədirlər, qırılma əmələ gətirir, əmələ gəlmişliyində druzlar aşkarlanır. Druzlar şüa formasında olduğuna görə bunu bəzən şualı göbələklər də deyirlər. Druzların tərkibi toxuma bax, şua formasında bəzən çıxırlar, bax beləcə fikir verirsən, buna görə də buna şua mitseli qırıqları olur, toxuma qırıqları olur, makrofaqlar olur əsasən, bir də kükürt dənələri deyirik, eyni zamanda druzların tərkibində. Bəzi hallarda aşkarlanmaya bilər druzlar, amma bir çox hallarda sinuslardan, ciblərdən götürən patoloji materiallarda biz aşkarlaya bilirik. Koloniyalarını görürsünüz, yəni bunların bəh koloniyaları olur. Bək yapışmır koloniyalar olur, çox asan götürülmür koloniyalar belə deyək. Baxın, bunu görürsünüz, üç çənə aksinomikozudur, hosfişdi sinuslarda, yəni ki, bax, orada möhtəviyyat olur, çox qanlı, ilili möhtəviyyat olur, orada drozları aşkarlamaq mümkündür. Əsas diagnostik üsul burada bakteriyolojidir. Əsasən baxır lokalizasiyasından, baxır hansı hissədir, yuxarı tənəffüs yollarıdır və yaxud da ki, aşağı tənəffüs yolları bəlğəm ola bilər, əgər mərkəz sinir sistemidir və yaxud da onurğa beynidirsə, liquid meningitisə liquid götürəcəyik və müxtəlif yerlərdən ilin götürə bilərik, bihabdat götürə bilərik və patoloji materialı əkib kulturalını almaqdır və druzlarının aşkarlanmasıdır eyni zamanda. Deməli, bakteriyoskop druzlarının aşkarlanan bakterioloji metod bəzi hallarda IFA bir o qədər də belə deyək də informativ deyil, çünki həddindən artıq çoxdur növləri və ona görə də bu kitlərin hazırlamasında müəyyən problemlər var.
Hətta zəncivari polimeraz reaksiyasında da eyniliklə belə bir problem yaşayırıq. Dəli allergik reaksiya aksinonizatla dəli allergik reaksiya aparıla bilər. Nakardioz, çox qısa demək istəyirəm, opportunistik infeksiyon, əsasən ağciyərlərin dəralı toxumalar, illik qravmatoz zədələnməsi ilə xarakterik olunur. Nakardia asteroidisidir, bunların da içərisində turşuya davamlı formalar mövcuddur. Və bunlar da bəzi ilindi tam proseslərin əmələ gəlməsinə gətirib çıxardır. Və bu da yəni ki, dərinə gördüyümüz kimi. Və vaxtımızın azlığından deməli istifadə edib mən müəyyən qədər artıq kompaktlaşdırdım. Nələri deyə bilmədiyisə üzrlü hesab eləyin, amma kifayət qədər slayt var, çünki geniş mövzudur. Və diqqətinizə görə təşəkkür edirəm.